Təsir dairəsi aktarışlarını davam etdirir. Bir ayda evden çıkan iki uşaq anası Rəvanə hardadır? Atanın çok büyük narahatlığı var. Darışdadır bu. Polis işçilerine haber vermişik. Amma aktardık, tapa bilmedik. Baştan demek olar ki, psixi xəstidirlər. Yaxınları 27 yaşlı gəlinin psixoloji problemlerinin olduğunu deyirlər. Onun beynində nəsə xəstəliyi var idi qadının. Bir də bu dieta saxlamışdı. Xəstəlik yoxsa başqa səbəb? Rəvanə evi niyə tərk elədi? Yəqin qaynına da buna zülüm edir. Gedişi birinci gediş döydü. Bu getdiyi şeyler olsa bildik ki bu gedir. Bu üçüncü gediş idi. Hazır bu hanım öz doğmalar tarafına avlanıb. Qız yükü, duz yükü deyib kızları başına rədd edirlər. Vəs salam sonra da maraqlanmırlar. Bax bu kişi kimi. Rəvanə bizə müraciət eləyə bilərsən. Çünki sənin iki uşağın o evdədir. Birazdan. Gəncliklərinin gözəl çağında tanış oldular. Müharibə hərəsini bir tərəfə saldı. İslam kişi Xocavənddən olan tələbə yoldaşını tapmaq üçün Lalə Azərtaşa müraciət elədi. 46 il sonra Arifi tapmaq mümkün olacaqmı? Birazdan. Lalə Azərtaşdan sevindirici xəbər olacaq. Bu dəfə Xəzər TV ehtiyacı olanlara kömək eləyəcək. Gözünüz, kulağınız təsir dairəsində olsun. Birazdan. Sən səsimi gəl. İç ayda arvadından xəbərin yoxdur sənin. Yaxşı kişinin arvadını da yanından götürüb aparmırlar. Bir tərəfdə gözü yaşlı nənə. Hanım, elə evdə bir dənə söz olan kimi atavı zəng edib çıxıb getməlisə. Bir tərəfdə üç uşağı ilə özünə yeni həyat qurmağa çalışan ana. Camat qızını ərə verir, sroka vermir. Bax, bu yanaşmayla evdə qadınlar jolturmur. Qızından şikayətçi olan ananın təsir dairəsindən istəyi nədir? Cahilsiz hamınız, cahilsiz hamınız. Birazdan. Lalə Azərtaşdan sevindirici xəbər olacaq. Bu dəfə Xəzər TV ehtiyacı olanlara kömək eləyəcək. Gözünüz, kulağınız təsir dairəsində olsun. Birazdan. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun sizin. Biz yenə də eyni məkandayıq, Xəzər televiziyasında, eyni zamandayıq, 15:00 təsir dairəsi efirdədir, amma fərqli studiyadayıq, fərqli məkandayıq. Təbii ki, bu həyatda heç nə səbəbsiz deyil və əbəs yerə deyil. Bizim səbəbimiz də, məramımız da, niyyətimiz də hər zaman xoş olur və biz istəyirik ki, aksiyalar keçirək tez-tez, insanlara yardım edə, hələ-hələ bayram günü, ölkədə Ramazan bayramının 4-cü günü qeyd olunur və biz gördük ki, böyük bir tələbat var. İnsanlara yardım etmək üçün bizə müraciət edənlər var. Dedik ki, bir yola çıxaq və bu yolu ilk olaraq Xəzər televiziyası özü başlasın, özü bu aksiyaya start versin. Ondan sonra isə inanıram ki, bütün xeyirxah insanlar, bütün paylaşmağı sevən, bütün insanların rahatlığını sevən və mənlən, vicdanən rahat olmaq istəyənlər hamısı bizim bu aksiyamıza qoşulacaqlar. Və nədir Xəzərin bugün başlattığı bu aksiya? Bu gözəl mebir dəstlər görürsünüz körpələrimiz üçün də. Hər halda rəng sizə deyir ki, bu mebil dəsti bizim körpə qız balalarımız üçündür, prinsessalarımız üçündür və biz bu gözəl dəsti hədiyə verəcəyik. İndi bir qədər sonra bir-bir ətraflı məlumat verəcəm ki, bu hədiyələri kimə verəcəyik. Burada bizim bir beşiyimiz var, amma beşiyimiz oğlan qız fərq etməz, istənilən körpəmizə verə biləcəyik. Görürsünüz ki, bax, laylay çalacaq analar, şirin yuxuya dal deyəcək balalar və ehtiyacı olan hər kəsə biz bu beşiyi hədiyə edə biləcəyik. Və burada yenə də rənglər sözünü deyir. Rənglər deyir ki, bu mebil dəstiyi, bu artıq dəstir digər mebilimiz kimi, bu mebil dəsti bizim igid oğul balalarımız üçündür, aslan parçaları üçündür. Xəzər televiziyası bayram günü bu xeyirxahlıq missiyasını üzərinə götürərək iki körpəni,
iki körpə dedikdə nəzərdə tuturuq. Həm də iki ana atanı, nənə babanı, bacı qardaşını, bir sözlə iki ailəni. Amma təbii ki, bunu da unutmuruq. Bu özü də böyük bir hədiyədir. Üç ailəni sevindirmək missiyasını öz üzərinə götürdü. Baxın, mebellərimiz, mən istəyirəm sizə göstərim. Çox geniş. Baxın, əl dəyməmiş, tərtəmiz. Və yenə deyirəm, yetərincə genişdir istifadə etmək üçün. Bu bizim igid oğul balalarımıza olacaq hədiyəmizdir. Və keyfiyyətlidir. Bugün nəzərə alsaq ki, evlərdə dünyaya gələndə uşaq bir beşi istəyirlər, bir də şkaf istəyirlər onların pal-paltarını yığmaq üçün. Yenə də eynisi ilə, baxın, sürmələri çox geniş olan, yatmaq üçün çox rahat olan və hətta, ay, ürəyimdən keçdi bir lay-lay demək, hə? Lay-lay dedim, yatasan, qızıl gülə batasız, ay mənim körpə balalarım. Yenə də oğlan qız fərq etməz, bir hədiyəmiz olacaq və qızımız üçün təqdim edəcəyimiz mebel dəsti də yenə eynisi ilə təptəzə və istifadə olunmamış. Çünki biz öz evladımıza hədiyə edə biləcəyimiz, layiq görə biləcəyimiz hədiyələri sadəcə sizə verə bilərik, sizin balalara verə bilərik. Yenə də eynisi ilə çox geniş, çox səliqəli, çox zövqlü tərtibatı dizayn olan mebel dəstləridir. Bunu da balaca prinsessalarımız üçün verəcək. Amma gəlin dostlar, nəzərə alaq ki, tələbat çox olur. Biz bir beşik verəndə belə bizə nə qədər mesajlar gəlirdi. İndi bilirəm ki, ekspertlərim də izləyir orada və deyirlər ki, ay nə gözəl aksiya Xəzər televiziyasından bir uşağı, belə deyim də, 3 yaşına qədər o beşiyimiz kifayət edər. Hər halda bir məktəbə gedənə qədər də mebel dəstlərimiz kifayət edər. Və mən buradan müraciət edib demək istəyirəm. Yalnız və yalnız ehtiyacı olanlar bizim qaynar xəttimizə müraciət edə bilərlər. 050-261-36-66 WhatsApp-a da yaza bilərsiniz, bizə alo da deyə bilərsiniz. 012-404-31-17 də qaynar xətt nömrələrimizdir. Və təbii ki, biz foto istəyəcəyik, çünki tələbat çox olur. Fotoları çəkin atın. Ola bilər ki, elə yenicə doğulmuş. Bax, bu Ramazan bayramında dünyaya göz açmış körpələriniz var. Amma nə edək, imkansızlığın üzü qarı olsun. Bəzən olur ki, almağa imkanımız çatmır. Biz üzünüzü ağ etməyə hazırıq. Bu hədiyələri sizə verməyə hazırıq. Bizə zəng edin, bizə yazın. Özümüz götürüb gələcəyik inşallah sizin evinizə və körpə balalarımızı təbrik edəcəyik. Bir də mən Xəzər televiziyasına təşəkkür edirəm bu gözəl addımı üçün, bu xeyirxah və örnək ola biləcək addımı üçün. Mən öz televiziyamıza minnətdaram və bir daha müraciət etmək istəyirəm ki, bizim bu aksiyalarımıza qoşula bilərsiniz. Çünki addımladığımız ilk günə missiyamız məhz xeyriyyəçilikdir, xeyirxahlıqdır, kimlərinsə qəlbini sevindirməkdir. Hələ-hələ Ramazanda təbii ki, könül sevindirmək qədər savab bir iş ola bilməz. Xəzər televiziyasındadır. Bu məkan biz hazır qurulu vəziyyətdə qoymuşuq. Bir daha xatırladıram, bir oğul, bir qız. Bu isə fərq etməz. Oğul da ola bilər, qız da ola bilər. Balamıza hədiyə ediləcək mebel dəstlərimizdir. Gördüyünüz kimi çox gözəl, çox zövqlü, çox şirin, uşaqların şirin yuxuya dala biləcəyi qədər də rahat mebel dəstləridir. Və mən istəyirəm, artıq studiyamıza gedim. Efir boyunca da sizin zənglərinizi gözləyəcəm. Düşünürəm ki, zəng edənlər və bu mebelə sahib olmaq istəyənlər çox olacaq. Amma nə qədər ki, buradayam, bu məkandayam, dedim ki, fərqli məkandayam. Bura Xəzər televiziyasının kitabxanasıdır. Hər zaman vurğuluyuram. Aydın, gəlmişkən istəyirəm ki, tamaşaçılar, çünki hər an biz bura emmirik, bizim kitabxanamızı da görsünlər. Bəzən burada təlimlər keçiririk və hər zaman vurğuluyuram ki, Xəzərdə işləmək fərqli bir xoşbəxtlikdir. Çünki burada bizim işçilərimiz üçün, bizim istirahətimiz üçün, asudə vaxtlarımız üçün marifləndirmə kimi məqamlar və istirahətimizi təmin etmək üçün diqqət və qayğıdan təbii ki, danışmıram artıq ən yüksək səviyyədədir. Hər bir şərait yaradılıb. Mən istəyirəm əməkdaşlarımız, daha doğrusu tamaşaçılarımız,
az sonralarımızı izləsinlər ki, biz bir qədər sonra sizə nələri təqdim edəcək. Mən isə tələsirəm studiyama, çünki həm tamaşaçılarımız, həm ekspertlərimiz, həm də əməkdaşlarımız bizim yolumuzu gözləyirlər. Amma bir daha vurgulayıram, bu gözəl mebel dəstləri istəyirəm ki, körpələrin olsun. Balacalarımız elə günü sabahdan şirin yuxuya dalsın, amma hamı istər. Kim istəməz ki, biz isə sadəcə və sadəcə çox ehtiyacı olanlara bu mebel dəstlərini hədiyə edəcəyik. Mən Xəzər əməkdaşlarına təşəkkür edirəm, aksesuarlarla da bəziblər. Hətta bu aksesuarları da onlara verəcəm ki, evdə şirin onlara gülümsər və onların keyfini aça biləcək istənilən məqam olsun. Hətta özüm də gələcəm, üstünə də bir əlavə hədiyə Lalə Azərtaşdan olsun, təsir dairəsi kollektivindən olsun. Görüşmə ümidi ilə zəngləri gözləyirik, bütün ehtiyacı olanlar üçün qapılarımız açıqdır. Təsir dairəsi axtarışlarını davam etdirir. Bir ayda evdən çıxan iki uşaq anası Rəvanə hardadır? Atanın çox böyük narahatlığı var. Darışdadır bu polis işçilərinə xəbər vermişik. Amma axtardıq, tapa bilmədik. Başdan demək olar ki, psixi xəstə idi də. Yaxınları 27 yaşlı gəlinin psixoloji problemlərinin olduğunu deyirlər. Onun beynində nəsə xəstəliyi var idi qadının. Bir də bu dieta saxlamışdı. Xəstəlik yoxsa başqa səbəb? Rəvanə evi niyə tərk elədi? Yəqin qaynına da buna zülüm edir. Gedişi birinci gediş döydü. Bu getdiyi çeyri olsa bildik ki, bu gedi, bu üçüncü gediş idi. Hazır bu xanım öz doğmalar tərəfinə allanıb. Qız yükü, duz yükü deyib qızları başına rədd edirlər. Vəssalam, sonra da maraqlanmırlar. Bax bu kişi kimi. Rəvanə, bizə müraciət eləyə bilərsən, çünki sənin iki uşağın o evdədir. Birazdan. Lalə Azərtaşdan sevindirici xəbər olacaq. Bu dəfə Xəzər TV ehtiyacı olanlara kömək eləyəcək. Gözünüz, qulağınız təsir dairəsində olsun. Birazdan. Gəncliklərinin gözəl çağında tanış oldular. Müharibə hərəsini bir tərəfə saldı. İslam kişi Xocavənddən olan tələbə yoldaşını tapmaq üçün Lalə Azərtaşa müraciət elədi. 46 il sonra Arifi tapmaq mümkün olacaqmı? Birazdan. Sən səsimi gəl. İç aydı arvadın, mən xəbərin yoxdur sənin. Yaxşı kişinin arvadını da yanından götürüb apardım. Bir tərəfdə gözü yaşlı nənə... Hanım, elə evdə bir dənə söz olan kimi atavı zəng edib çıxıb getməlisə? Bir tərəfdə üç uşağı ilə özünə yeni həyat qurmağa çalışan ana. Camat qızını ərə verir, sroka vermir. Bax, bu yanaşmayla evdə qadınlar jol oturmur. Qızından şikayətçi olan ananın təsir dairəsindən istəyi nədir? Cahilsiz hamınız, cahilsiz hamınız. Birazdan. Sizi xoş gördük. Bayramınız mübarək olsun hamınızın. Bugün biz biraz fərqli başlanğıc elədik. Yəqin ki, izlədiniz. İnanıram ki, hər kəs bizim bu xeyirxahlıq misiyamıza qoşulacaq. Çünki, yenə deyirəm, sevindirmək, paylaşmaq, bölüşmək əzəldən bizim genimizdə var bir millət olaraq, bir xalq olaraq. Və dedik ki, qoy elə Xəzər televiziyası da buna start versin. Çünki Röyə xanımın gətirdiyi arabaya o qədər tələbat var idi ki, düşündük ki, bu mebel üçün hər kəs mənim evimdə olsun deyəcək. Amma biz ən çox ehtiyacı olan insanlara bunları təqdim edəcəyik. Bəli. Sevindirdin ona görə ki, həmişə siz milləti xoşbaxt eləyirsiniz. Bu sizin çiğinizdəki olan o ulduzlardır. Milləti xoşbaxt eləmək. Amma bugün uşaqları xoşbaxt eləmək. Biz ulduzsuz ulduzlardır, eləmək. Bəli, uşaqları xoşbaxt eləmək bambaşqa bir gözəllikdir. Təşəkkür edirəm. Bunları dedi və alqışladı bizim misiyamızı. Filologiya üzrə fəlsəfə doktorumuz, jurnalist Anar Vəzirovlu. Xoş gəldiniz. Dünən Şəkidə, bugün Bakıda. Leyla Medical Center-ın cərrahı, uroloq, androloq Bəhruz Ağayev bizimlə birlikdədir. Doktor, xoş gəldiniz. Vəkillər kollegiyasının üzvü vəkilimiz Aytən xanım Əliyeva. Yenə də xoş gəldiniz, Aytən xanım.
Psixoloji Elmi Tədqiqat İnstitutunun sədri, psixoloji üzrə fəlsəfə doktoru, psixologumuz Elnur müəllim Rüstəmov, hoş gəldiniz. Və bizim vertebroloqumuz Röya xanım Musayeva, yenə də hoş gəldiniz deyirəm hər birinizə. Və biz, bugün mən tamaşaçılardan bu biraz, belə deyim də, soyuqlamış və nisbətən batmış səs tellərim üçün, xəsarət almış səs tellərim üçün üzr istəyirəm. Birazca rayon səfərlərində tamaşaçılar üçün getmişdik həkimlərimizlə. Biraz deyəsən soyuğa vermişəm bu dəfə. Adətən diqqətli olardım. Amma nə edək, tamaşaçıdan öncədən üzr istəyirəm. Buna görə çalışacağım ki, qısa müddət ərzində sağlamlığımızı bərpa edək. Və biz ötən həftə axtarışlarla başladıq. Mən istəyirəm, nə qədər ki bu xeyirxahlıq missiyasından danışırıq, nə qədər ki xeyirxahlıq bizim genimizdə var dedik, istəyirəm bir xeyirxahlıq missiyamızdan da danışım, daha sonra biz artıq verilişimizə başlayaq. Rəvanəni hər kəs yaxşı gördü, bilir, izləyir, polisimizlə də danışdıq. Hər kəs onun axtarışda olduğunu bilir və Rəvanə Seymur qızı Əhmədovadan kimin xəbəri olsa mütləq ki, bizə məlumat versin deyə bir daha rica edirik. Və aksiyalardan danışmışkən, nə qədər ki, tamaşaçının diqqəti bizdədir, mən istəyirəm çox önəmli bir aksiya haqqında məlumat verək. Bizim görkəmli elm xadimi, oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın anadan olmasının 100 illiyi münasibətilə bir aksiya təsir dairəsi təşkil edir. Bilirsiniz ki, Zərifə xanım özü də xeyirxahlıq missiyasını çiyninə götürmüş və bunu layiqincə daşıya biləcək, genlərimiz dedik, geninə ötürə biləcək bir xanım olub, bir ana olub və Zərifə xanım o zərif əlləri ilə gözlərə məlhəm olub və biz istədik ki, təsir dairəsi ailəsi olaraq məhz bu 100 illikdə 100 nəfərə pulsuz göz müayinəsi aksiyası təşkil edək. Buradan bütün bölgələrimizə səslənirəm. Böyüklü, kiçikli, uşaqlı, kimin gözü ilə bağlı? Bax, göz dibimdə quruma mı var? Gözümün təzyiqi mi var görəsən? Əməliyyata gedim mi görəsən? Mənə əməliyyat dedilər, düz mü dedilər? Yoxsa əməliyyata ehtiyacım yoxdur? Bir çox suallar ola bilər beyninizdə. Bu bir müayinədir, ödənişsiz müayinədir. İlk 100 nəfərə keçərlidir, onu da buradan vurgulamaq istəyirəm. Yaxınlaşın, biz sizi pulsuz müayinə etdirəcəyik. Müayinələri təbii ki, kim aparacaq? Təsir dairəsinin oftalmoloqu, Amerika Oftalmoloqlar Akademiyasının üzvü Günay xanım Əliyeva tərəfindən Badamgöz Klinikasında həyata keçiriləcək. Buradan həkimimə təşəkkür edirəm. Çox sağ olun ki, doktor, bizimlə razılaşdınız bu aksiyanı keçirməyə. Arzu edənlərin hamısı təsir dairəsi verilişinin qaynar xəttinə 050-261-36-66-ya zəng edib qeydiyyatdan keçə bilərlər. Və bu il bu aksiyalarımız davam edəcək. Növbəti aksiyalarımızı da digər həkimlərimizlə gerçəkləşdirəcəyik. Bir daha Zərifə xanımın 100 illiyi münasibəti ilə keçirilən aksiya barədə məlumat verim ki, 100 nəfərə ödənişsiz göz müayinəsi olacaq. Hər kəs böyüklü, kiçikli, uşaqlı, cavanlı, qocalı bizə müraciət edə bilərlər. İlk 100 nəfər üçün bu aksiya keçərlidir. Təşəkkür edirəm dostlar. Və biz, xoş gəlmişsiniz İslam kişi. Və biz axtarışlar. Ötən həftə axtarışlar həyata keçirirdik. Xatırlayırsınızsa, bizə demişdilər ki, ən çox ekspertlər bunu deyirdi. Bilməm, Anar müəllim qoşulmuşdunuz buna, ya ən çox Tünzalə xanım deyəsən. Deyirdilər ki, Turalla bağlı narahatlığımız var, Rəvanə ilə bağlı o qədər də deyil. Turalı axtarırıq dedik və Turalla bağlı bəzi mübahisəli məqamlar vardı. Çünki valideynlərinin bir qismi, ailə üzvlərinin bir qismi Turalın tapılması üçün bizə müraciət etmişlər. Digər qismi isə dayandırın bu axtarışı demişlər. Və biz də dedik ki, bir məqam var ortada, biz bu axtarışı dayandıra bilməliyik, sona qədər Tural tapılana qədər davam etdirəcəyik. Və bugün məmuniyyətlə belə bir bayram günündə demək istəyirəm ki, Turalın axtarışı bitdi, çünki Tural tapıldı. Şükürlər olsun. Və Yəni Tural, hara gedib ki? Tural, Anar müəllim, biz axtarış elan edəndə televiziyada oturub təsir dairəsinə baxırmış və görüb ki, biz onu axtarırıq. Bundan sonra zəng edib deyib ki, mən itməmişəm ki, mən axtarırsınız. Mən əlinizdən başımı götürüb qaçmışam, biraz sakitliyə ihtiyacım var. Deməli, sakitdir də beynim. Maşallah, maşallah. Amma
buna şükürler olsun deyirik. Ama biz çok İsmailı'dan tapıldı. Ha da indi cemaat orada kaçır. Yaxşı yer. İsmailı'dan tapıldı. Bu de o da İsmailı'dan geldi. Bu deyi hörmətli kişi var. O da İsmailı'dan geldi. Hoş geldiniz. Bütün İsmailı'ya salam olsun. Ötən həftə mən də oradaydım. Baskal'da çok güzeldir. Çok. Sağ olun. Çok sağ olun. Yine de şükürler olsun deyirik. Turalı tapdıq. Ama Rəvanə ilə bağlı heç bir xəbərimiz yoxdur. Heç bir xəbərimiz yoxdur. Mən istəyirəm yenə də bu barədə məlumat verək. Rəvanə Seymur qızı Əhmədova iki uşaq anasıdır. Polisimiz də dedi, atası da dedi ki, Göranboy rayonunun Faxralı kəndindən itkin düşən Rəvanəni tez-tez Göranboy, Dəli Məmmədli, Gəncə, bax bu ətrafda görürlər və eyni geyimdə çox halsız bir vəziyyətdə onu görürlər. Amma xəbər verilənə qədər, gəlib baxana qədər Rəvanə həmin məkanları tərk etmiş olur. Bəlkə Rəvanə də bizi görər və yaxud kimsə Rəvanəyə bu barədə xəbər verər. Rəvanə, atan narahatdır. Onlar Rusiyaya geri dönməlidirlər, sənə görə dönə bilmirlər. Hər hansı bir məlumatı bizə çatdır və ya çatdırın. Anonimliyi qoruyacaq. 050-261-3666 qaynar xət nömrələrimizdir. 404-31-17 də eynisi ilə. Və bizim Instagram səhifələrimizə də yaza bilərsiniz. Rəvanə haqqında hər hansı bir məlumatınız olarsa, Azərtaş rəsmi Instagram səhifəsi mənə məxsusdur. İzləyirəm, baxıram, oxuyuram. Ora yaza bilərsiniz və təsir dairəsi də eynisi ilə bizim komandaya məxsusdur. Bütün məlumatlarınızı ora yaza bilərsiniz. Siz xoş gəldiniz, ay İslamda. Sağ ol, sağ ol. Beynikərlər deyək, həm kişi, həm qadınlar. Bak, birinci kişi beyni çox sakitdir və sağ olsun ki, hörmətlə 3 gündən, 4 gündən sonra zəng gelir və deyir ki, mən yerimdəyəm, İsmaildəyəm, oturmuşam, dostlarımla yemək içirəm və s. Amma bu xanımın, bu ikinci xanımın, dərgin düşən xanımın, bunlar o göyərçin var. Göyərçin gerek o yuvasından perikməsin. Perikəndə o heç vaxt o yuvaya qayıtmır. Bu, o perikib, bəli. Görürsən ki, bu ata da, ana da, hətta ikinci, üçüncü plana keçib. Anası da, yəni o bacısı da, dəmin, o qardaşı da, o da üçüncü plana. Və doğma balasını da atıb gedib bu. Doğma balasını da. Çünki bu perikib, bu insanın daha gələcək üçün, sabah üçün, birisi üçün bir xoş ümidə bir nəyisə qalmayıb. Sizə bir söz deyim. Mən dünən, yenə deyirəm, həkimlərimizlə Gəncə və Şəki səfərimiz vardı. Şəkidə bir xanım mənə yaxınlaşdı. Dedi, Rəvanəni axtarırsan, deyilmi? Dedim, bəli. Dedi ki, mən də Rəvanə vəziyyətindəyim. Əlacım olsa çıxıb gedərəm. Bizi evdən göndərirlər, biz getmirik. Məcbur edirlər, diqqətsizlik. Boynumuza yıxılan şərlər, sən busan demələr bizi evimizdən pərən-pərən salır. Bilmirəm, eyni səbəbdir, yoxsa nə, amma çox təəssüf ki, bu kimi hallar var və xanımlarımız... Lala xanım, orada qeyd elədi ki, onun psixoloji problemi var. Əgər varsa, nə tədbirlər görülüb? Ümumiyyətlə, istənilən bir hərəkət və davranış bir dəfə baş verirsə, ondan sonra onun təkrarlanma ehtimalı çoxdur. Yəni, evdən qaçıbsa, onun yenidən qaçma ehtimalı var. Deyək ki, intihara cəhd olubsa, təkrar bu baş verə bilər. Ona görə bu cür hallarda yəni, psixoloji problemi vardır deyə üstündən keçmək olmaz. Vardırsa, nə tədbir gördünüz? Yoxsa siz, belə deyək də, o günahı boynunuzdan atmaq üçün bunu deyirlərsə, bu da etik deyil, doğru deyil. Ən azından, yəni bu dediyi sözün də arxasında dayanmalı idi. Yaxşı, varsa nə idi onun problemi və nə tədbir görülmüşdü? Varsa tədbir görülməyibsə, bu artıq ailənin problemidir. Çünki insandır, fərqində olmaya bilər. Və biz görürük ki, misal üçün, əlbəttə ailədə münasibət pis olanda olur evdən qaçmaq, özünə xəsarət yetirmək və s. davranışlar. Ancaq deyir, dərd varsa dərman da var. Dərmanı da var. Yəni orada o mühiti də düzəldib də. Bu cür problemləri həll eləmək olar. Ona görə də hər şeyə psixoloji problem vardır deyə də üstündən keçmək olmaz. Çox doğru, doktor. Lazımdır vaxtında müdaxilə etmək, psixoloqa aparmaq. Bizim də daha psixoloq deyəndə dilimizdən Rüstəmovlar süzülür. Bir qədər sonra biz atanı yenidən telefon xəttinə bağlayacaq. Amma bizim ümumi görüntülər var. Evdən, ailənin həm ana var, həm qaynata var, həm ata var. Həmin o görüntüləri izləyək, görək onların həyəcan, təşviş ölçüsü nə dərəcədədir. Çünki iki uşaqlı ana evladını qoyub və çıxıb gedib. Amma ona bir ismarış da var. Biz ötən dəfə izlədik, qayıt gəl ailənə səni təhvil verəcəyik.
Yani geri döndüğün halde aile yoktur artık. Anan, atan var. Gedeceksen bitti. Seni üzen bu ev idi Sərəvanə, bu problemin aradan kalktı. Rahatça seni bırakırlar. Ama evlatların için geri dön Rəvanə. Onları dünyaya getiren sensen Rəvanə. Onların sana ihtiyacı var Rəvanə. Belki de zaman zaman soyuqluq var ortada. Biz hissettik. Deyirlər ki, ben bakmışam kaynanan deyir. Ama kim bakarsa baksın, bir ananı heç kimsə əvəz edə bilməz Rəvanə. Ona göre bize müraciət et, yaxınlaş. Mən hamıya verdiğim sözden sənə də verirəm ki, problemlerinin həllinə çalışacağıq studiyada birlikte biz təsir dairəsi komandası olarak ve beləliklə ümumi görüntülərimizi təqdim edək. Yarım saat, bir saat daha böyle oturup sohbet edeyim. Ya şimdi ben çıkıp gelirim öyle. Eve çıkıp gelirim diyor. Ondan da bir yarım saat, bir saat çekmedik. Haber çıktı ki yok. Bir yerde yaşıyor. Hiçbir şeyiniz yok. Ağılın başına hareket edildi. İntihası o işleri bizi aşmadı. Yoldaşım demiş, üç defa getdi bu cari. Bilmedi, nədir problem? Verdi şalını alır, ama bilmirik başını mı götürüp kaçır, yoksa başına bir iş mi gelir kaçır? Doğmasından, valideynlerinden ne fark var? Ve çok özür istedim, öz dünyaya getirdiklerini. O özgelik görür, o yadlık görür. Onda diksinirlər bu adamlar. Görürsün, kişinin danışanında bəzən deyir ki, ana vəzir oğlu belə deyir. Ha, kişinin oğlu, mən sizi tanımıram. Bax, burada görürəm də. Elə ögey kimi danışsan, hətta cümləsinə bak. Deyir, yarım saat, bir saat oturdular, getdilər. Eşitdim ki, gediblər. Eşitdim kimdən? Çayxana söhbətini bu adam. Ne tersen balavın getməyini bilmirsən. Necə bilirsən, sənin yarım saatin, o bir saatin. Ana müəllim, axı bəzən olur ki, valideynlər nə etsin? Yazıq ata-ana bacarmır bəzən. Bu kimi hallarda yok, var. Valla bacarmalar. Yok valla bu kişiler üzülsün. Adam əkinlər... ailəlidir. Atasına deyib ki, mən gedirəm evimə. Ata neynəsin? Dayı sonra bunlar hiç de bana kandı mı? Böyüdü, böyümədi. Getdi, xoşbaxt oldu, bədbaxt oldu. Bunlar düşünən yok. Mən atanı niyə müdafiəyə qalxmışam, əgər açığını bilsəz? Çünki normal bir yanaşması var. Deyir ki, mən onun ailə işlərinə qarışmırdım. Niyə? İndi valideyni de qarışmır. Qarışanda da deyirik ki, niye burnunu... O gün Tariyeli öldürürdük burada. Kətdə oturan bir kişiden danışır. Yok, biz Tariyeli o gün öldürürdük buradaki. Niye oğlunun işlerine burnunu sorsan? Get, koy kenarda, o, o dur. O başka şey. Koy aile. Ama deyir ki, problemin de... O oğlunun evinin dağıdır. O başka şey. Yok, yok. Sonra da deyir ki, problemin de varsa, qal dedim, mənə danış dedim, sənə yardım edim deyim. Heç nə demedi. Çıxdı, getdi. Ve beləliklə getdi. Öz dediği... Deyir, görürsün, hatta kızına şer dağıtırlar. Deyirlər ki, ben psixi xəstədir. 3-4 dəfə gedib. 3-4 dəfə gedən adamı dananı bağlayırsan, ödüklüyürsən bir yerə, bilirsən ki, bu kəndiri qaçıb qatıra. Hərdən gedib 10 dəqiqə, 15 dəqiqə bir baxırsan ki, görürüm bu kəndiri qırıb qaçmıyor ki. Bunlar uşağa bir yançı kimi də baxmıyorlar. Ya baxmıyorlar. Ama Elnur müəllim də indi doğru vurguladı ki, problemi var idi. Bir çarə düşündünüz mü? Bəli, bəli. Yoxsa bıraktınız ki, problem onu yesin. Sağlıqla bağlı müdaxilə eləməlidir. Söhbət sağlıqdan gedir. Bəli. Söhbət ailə münasibətində tərəflərin öz məsuliyyəti var. Layla xan, bir sual vermək istəyirəm. Bu əvvəlki deyirlər 3 dəfə qaçıb. O qaçanda nə formada evə qayıdıb? Tapıblar mı, yoxsa könüllü mü qayıdıb? İndi ata telefon xəttində olacaq və bütün bu suallara cavab verəcək. Mən istəyirəm dostlarımıza təşəkkür edək. Amma nəzərə alanda ki, az öncə dedim ki, səs tellərin biraz soyuqlayıb. Mən düşündüm ki, birdən tam sürət çatdıra bilmərəm oxumağa. Ona görə öncədən bir səs yazısı etdim və dostlarıma təşəkkür etdim. İzləyək. Zəngin mineral tərkibi ilə sağlamlığınızın keşində durmağa kömək olur. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı su. Ulduz 21-21-ə zəng edərək sifariş edə bilərsiniz. Elm və praktikanın özündə birləşdirən Psixoloji Elmi Tədqiqat İnstitutu böyüklər, yeniyetmələr və uşaqlar üçün psixoloji diagnostika və psixoloji yardım xidmətlərini yerinə yetirir. İnstitutun nəzdində fəaliyyət göstərən psixoloji xidmət və reabilitasiya mərkəzində depressiya, özünə inam əskikliyi, sosial fobiya, panik atak, davranış pozuntuları, ailə daxili münasibətlərdə çətinliklər,
zərərli asılıqların aradan qaldırması şəxsiyyət pozuntuları psixokorreksiya edilir. Sizin huzurunuz bizim uğurumuzdur, deyir Psixologiya Elmi Tədqiqat İnstitutu. Leyla Zülfüqarova isə çox saylı istəkləri nəzərə alaraq 27 may tarixində Gəncə, 28 may tarixində Şəki şəhərində qəbullar keçirəcək. Lor cərrahımız istər uşaq, istər böyüklərdə qulaq burun boğaz problemi ilə bağlı şikayəti olan pasiyentlərin yolunu gözləyir. Günel Ümit eynisi ilə 27-si Gəncə şəhərində pasiyentləri qəbul edəcək. Günel Ümit uşaq nevroloqudur və Azərbaycanda ilk dəfə autizm spektr pozuntusu əlamətləri ilə gedən neurometabolik irsi xəstəliklərin müalicəyə tabi olmayan epilepsiyaların hərəki pozuntularının miyopatiyaları metabolik müayinə və müalicə paketlərini tətbiq edir. Günay Əliyev onun göz mərkəzi Müqəddəs Ramazan ayı münasibəti ilə aprelin sonuna dək özəl kampaniya elan edir. Amerika istehsalı linza ilə katarakta cərrahiyyəsi analizlər daxil cəmi 800 manat, Avropa istehsalı linza ilə katarakta cərrahiyyəsi analizlər daxil cəmi 600 manat olacaq. Nazlı Qasımova Ankara Hacıtəpə Xəstəxanasında İstanbul Marmara Eğitim Araşdırma Xəstəxanasında ixtisaslaşıb. Gastroenterolog, hepatolog Nazlı Qasımova tərəfindən mədə bağırsaq, qaraciyər, ötküsəsi, mədəaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən hepatit viruslarından əziyyət çəkənləri müayinə və müalicəsi aparılır. Referansın estetik mərkəzin estetik plastik və rekonstruktiv cərrahiyyə mərkəzi, saç həkimi mərkəzi, kosmetoloji mərkəzi, filoloji mərkəzi tam təchizatlı və peşəkar həkim komandası ilə xidmətinizdədir. Filologiya mərkəzində həm bəylərdə, həm xanımlarda olan damar problemləri həll edilərək gözəl görünüş ilə yanaşı sağlamlığınızı sizə yenidən bəxş edəcək. Referans Estetik Mərkəzin filologiya şöbəsində siz fleboluq müayinəsi, damarların Doppler müayinəsi, skleroterapiya proseduru, fleboktomiya əməliyyatı və s. kimi xidmətlərdən yararlana bilərsiniz. Bu bizim dostlarımız idi. Mən bir daha təşəkkür edirəm və vurğulamaq istəyirəm ki, Günay xanım Əliyeva tərəfindən Badamgöz Klinikasında təsir dairəsi ilə birlikdə çox böyük bir aksiya keçiriləcək. Görkəmli elm xadimimiz, oftalmoloq alimimiz, akademik Zərifə xanım Əliyevanın anadan olmasının 100 illiyi münasibətilə məhz 100 nəfərə pulsuz göz müayinəsi aksiyasını elan edirik və buradan deyirik, böyük kiçik fərq etməz. Gözünüzlə bağlı problem varsa bölgələrə də müraciət edirik. Məndən çox soruşurdunuz Şəkidə gözünüzlə bağlı. Yaxınlaşın, gəlin, ödənişsizdir, bir qəpiksizdir. Gəlin, hamınız müayinələrdən keçin deyirik, amma ilk 100 nəfərə aid olacaq. Bir daha deyirəm, 050-261-36-66-ya elə indidən zəng edə və ya yaza bilərsiniz. Atanı biz telefon xəttinə bağlayaq, yaxşı sualdır. Amma bir onu bilirəm ki, bir dəfə Aytan xanım bir gün sonra evə geri dönüb, bir dəfə isə bir həftə sonra geri dönüb. Yəni, könüllü olaraq mı dönüb, yoxsa polis yardımı ilə tapılıb, o maraqlıdır? Buna Seymur kişi cavab verər, yaxşı mı? Seymur müəllim, salam. Salam, salam. Hər hansı bir xəbər var mı o gün biz sizlə danışdıqdan sonra? Çünki dedik, nə varsa bölüşəcəyik, fikir mübadiləsi aparacaq sizinlə. Xəbər mi var? Heç bir xəbər yoxdur, Lalə xanım. Heç bir xəbər yoxdur. Yenə kimsə yığıb deyir mi, filan yerdə gördük? Yox, hələ ki, elə bir deyən yoxdur. Bir dənə mən özünü, bilmirəm, səs atdım, bizdə biraz o internet çətindir. Elə səs atdım ondan ki, deyirlər, cəhət Bakı tərəfdə görürlər. Aha, çox qəribədir. Adətən bizə mütləq ki, müraciət edərdilər. Rəvanə ilə bağlı hələ ki, heç bir müraciət etməyiblər bizə ki, haradasa görüblər və s. Amma səhər polisimizlə danışdıq. Seymur müəllim, deməkdə məqsədim, yəni biz efirdən efirə deyil, daim nəzarətdə saxlayırıq. Polisimiz sizin dediyiniz bütün yerlərə baxışların keçirildiyini, amma heç bir izə rast gəlinmədiyini deyir. Bundan öncə, Seymur kişi, evdən gedəndə könüllü mü qayıdırdı, yoxsa axtarıb mı tapırdınız? Lalə xanım, biz indi evdə olduq da, indi biz gəlmişdik bura. Uşaq ləbil, oğlum oxudu, 6 il, 7-ci ilimizdə biz bura gəldik. Biz 6 il idi ləbil bura gəlmirdik, bizim xəbərimiz olmurdu, bilmirdik. Yox, amma bax, deyirlər ki, bundan Seymur kişi... Amma indi bildik də... Qaynana qaynata demirdi mi ki, ay Seymur kişi, qızın qaçır, gedir, yoxa çıxıb, bir həftə yoxa çıxıb, yəni sizə məlumat verməyiblər mi o vaxt? Dedilər, dedilər, mən demirəm ki, demirdilər. Yaxşı, necə tapıldı o zaman? Necə tapıldı? Ancaq polisin əli ilə tapılıb. Polisin əli ilə. Qayıtmaq fikir olmayıb, yox. Yox, polisin əli ilə gəlir, Lalə xanım. Bir həftə ərzində bundan əvvəl bir soruşdunuz mu? Abala, harada qaldın, necə gecələdin? Bəlkə yenə eyni məkanlara üst tutub.
Deyə bilmirəm, valla deyə bilmirəm Lale xanım. Yani biz sizlik deyə bilmirəm. Hansısa qohumunuzun evinə sığınır və ya bir rəfiqəsi. Bu dəfə nəsə məlumatsızdır. Belə şey olmamışdır. Bax, qaynana dedi ki, düz dünən bir ay tamam oldu ki, qızın bu dəfə yoxdur. Nə bir gün deyil, nə bir həftə. Artıq bir aydır. Bir aydır, bəli. Onu sonuncu dəfədə heç kim görməyib, deyilmi? Ola bilməzmi ki, kimsə ona xətər, xəsarət yetirib? Bax, mən bu məqamdan da narahatam. Yoxsa biz deyirik ki, tamam, başını götürdü, qaçdı. Bəlkə başına bir iş gəldi. Heç kim mi görməyib? Heç kim mi sizə heç nə demir bu barədə? Yox, bunu Goranboy rayonunda, o günlərdə mən dedim, o biri verilişimizdə də dedim ki, Goranboy rayonunda görüblər. Sonra bu öz 7 kilometr aramız var, Dəlimətli qəsəbəsi deyilən yer var, orada da görüblər. Yox, bax, siz getmişsiniz, həmin nə adamlar ortalıqda olmayıb, nə də ki, qızınız ortalıqda olmayıb. Ola bilər fikir yayındırsınlar, ola bilər iz yayındırsınlar. Məsələn, mən narahatam ki, əgər bir adam əyni başı yoxsa, yeməyə çörəyi yoxsa, cibində pulu yoxsa, bir ay öz istəyi ilə orada-burada qalmayacaq. Bəlkə onun başına hər hansı bir iş gətirilib, bəlkə kimsə onu şantaj yolu ilə evdən uzaq salıb, bütün bunlar da ola bilər. Hər şey ola bilər, Lalə xanım. Mən demirəm ki, ola bilməz. Amma onu hələ ki, sağ-salamat görürsülər. İndi hələ ki, sağ-salamat məlumatları gəlir. Mən bir də buradan müraciət edim. Goranboy ətrafı indi dedi, Bakıda görüblər. Bakıya necə gəlib, o da mənim üçün maraqlıdır. Yenə də müraciət edirəm bütün insanlarımıza. Baxın, rəvanə ilə bağlı istənilən məlumat olan, necə ki, Aysunda müraciət etmişdiniz, bizimlə bərabər müraciət edin, bizə xəbər edin. Seymur kişi, qaynanası keçən dəfə dedi ki, tapılsa ata-anasına təhvil verəcəm. Axtarırlarmı sizinlə bərabər? O həyəcanı görürsünüzmü, o narahatlığı görürsünüzmü? Yoxsa getdi-getdi? Yox, Lalə xanım, yox. Mən konkret cavab verirəm ki, yox, onları heç maraqlandırmır da. Heç onlar deyir ki, belədir, baxdım mən, gəlsin atası evinə, mən uşağım atası deyiləm ki. Elnur mən, bəs etmirmi? Yoldaşı da yoxdur 3 aydır, Rusiyadadır, kifayət etmirmi bizə? Doğrudan da bəlkə qız elə başını götürüb qaçıb. Konflikt səbəbindən gedib, sadəcə onlar indi yenə də deyirəm, indi hansısa bir don geyindirməyə çalışırlar. Bütün hallarda valideynlərin məsuliyyətsizliyidir, yəni qabul eləmək lazımdır ki, yəni deyirəm, problem varsa həll olunmalıdır. Şəxsən, bax, sizdən hər şey gizlədilə bilər. Atası mı? Atası, bəli. Atası da gizlədir, səs qımrından da görsənir, Lalə. Yəni, əvvəlki qaçmalarını onu dinləmək lazımdır ki, yəni sənin dərdin nədir, nəyə görə qaçmışsan? Seymur məlim, nə isə bildiyinizi və bizdən gizlətdiyinizi düşünür ekspertlər. Elə bir kötükdən danışıq. Yox, bilirlər hara qaçıb, nə olur. Onları eşidirəm mən də. Deyirəm ki... O bir Allahın adına da olsun ki, heç nədən xəbərimiz olmuyor, heç nədən. Necə ki, Rəmziyə məsələsində Kəmalə xanım bilirdi, mənim açmamı istəyirdi, bu da ola bilər. Amma yoldaşınız, anası Rusiyadadır, deyilmi? Hal-hazırda. Bəli, bəli. Siz də gedəcəksiniz də, deyilmi? Mən bura vətəndaş, Rusiya vətəndaşıyam mən, 28-dən qədər... Tərk etməlisiniz ölkəni, vaxt var, tərk etməlisiniz. Ata da gedir, ana yox, qardaş yox, nə o tərəfdə maraqlanıb axtaranı yox, nə də bu tərəfdə. Bu kişi də bundan soruşur, Allah qoysa 28-də uçursunuz da yox. Bax, ay Seymur kişi, mənə çox maraqlıdır, bax, sən də gedirsən, anası orada, qaynana qaynatanın... Belə deyim də, heç nə isti, nə soyuq düşünmürlər heç nə, vecinər deyil. Nə tər olacaq bu qızın axırı? Necə hamınız buraxıb çıxıb gedə bilirsiniz? Mənə çox qəribədir. Mən heç sərə getmirəm, Lalə xanım. Prosto deyirəm ki, 28-də mənim praktikam qutarır. Gedib qaydacaqsınız mı? Yox, mümkün olacaq gedib yenə də artırmalıyam praktikamı. Bu registrasiyanda bu nəsələdir. Aha, bildim. Aha. Mən qalıram burada, mənim ayrı bir yolum yoxdur. Mən uşağım tapılmayınca qədər heç sərə gedəsdə döyləm. Telefonun xətti kəsildi də bağlantımız, amma... Allah rəhmət eləsən, Mücəhəfə sabirəm. Görsün nə gözəl şehir deyirdi.
deyirdi. Kalanı var diye. Biz sen klasik ile veya klasik olmuyor. Klasik insanın beynine yok. Öreğine kim gelir? Aklına kim gelir? Ne ilerdin diye bir insanlar ilahi. Kime lazımdı? Tekçe ekmek, ata adındaşma, kifayetti. Hey! Aklına kim böğütmek lazımdı? Kulluğunda diyanmak lazımdı. Bilersen ki ata... Yoksa bilmirəm. Ne bilim, ben de 28'de geleceğim. Pratikte derdini çekilir. Biz olsak neyini yerik? Bizim geçmişik evden aktaranımız da yoktu. Yani kaynana deyip tapdı, onsuz da təhvil verəcək. Ya bugünün problemi değil. Onlar evvelki öncelerde de evden kaçıbsa, böyük ihtimalle bilirlər hara kaçıb, ne olub. Evvelki kaçmalarında onu dinləmək lazım ki, nəyə görə səbəb nə idi? Yani problemi de böyük ihtimalle bilirlər. Çox maraqlıdır. Çox maraqlıdır. Qapını açıb çıx get deyə də bilərlər. Yox, bəli, Lala bir həftə bir adam evdən qaçır. Açıblar və get geri döndü. Yox, Lala xan, bir həftə evdən qaçmaq nə deməkdir? Bu bir saat deyil, iki saat deyil, bir həftə gedib. Harda olur? Bu dəfə bir ay yoxdur. Elnur müəllim, bax siz dediniz ki, vaxtında aparmalıydılar. Əslində, məncə bütün insanlar zərrə də olsa problem görürlərsə, psixoloji diagnostikadan keçməlidirlər, dərdlərin bilməlidirlər ki, dərmanı tapılsın. Yoxsa axırı belə olacaq, valla, mən çaşıb qalıram hərə bir dərədə, hərə bir yurtda. İndi təbii ki, bəzilərinə aiddir. Əlinə gələn elə başını götürür, qaçır və bu çözüm deyil, çarə deyil bu. Biz institutumuz var. Adı üstündədir, institutdur və burada Elnur Rüstəmov və onun komandası kimi insanlar çalışır. Biz bu diagnostikanı necə və hansı formada aparırıq? Lala xanım, öncə Bəli. Onu qeyd edeyim ki, fiziki sağlamlıq qədər psixoloji sağlamlıq önəmlidir. Və günümüzün reallığı bundan ibarətdir ki, psixoloji narahatçılıqlar da çoxdur. Bunun səbəbləri indi informasiya kimi texnoloji əsrdə yaşamağımız və s. gətirilir. Ancaq fakt-faktlığında qalır ki, bugün psixoloji problemlər çox olma səbəbindən ailə daxili konfliktlər yaranır və yaxud təhsildən yayınma, zərərli vərdişlərə meyl etmə və s. problemlər fonunda özünü bunlar göstərir. Psixoloji Elmi Tədqiqat İnstitutunda bizdə Psixoloji Xidmət Rehabilitasiya Mərkəzi və eyni zamanda Beyin və Davranış Laboratoriyası var. Və bu bizə imkan verir ki, biz istənilən növ psixoloji problemlərin diagnostikasını ən müasir üsullarla aparaq və aparırıq da. Və bilirsiniz, psixoloji diagnostika vacib bir məqamdır. Əgər diagnostika düzgün aparırlarsa, müdaxiləni də insan düzgün həyata keçirə bilər. Ona görə də istənilən yaş qrupunda, uşaq olsun, yeniyetmə olsun, böyük, ailə, rahat bir şəkildə psixoloji elmi tədqiqatının üstünə müraciət edə bilərlər və psixoloji diagnostikadan keçə bilərlər. Çünki valideyn də uşağında hər hansı bir kənara çıxma görürsə, davranışında, ünsiyyətində mütləq tədbir görmək lazım. Alsın, çünki böyüyəndə sabah bəli, ailə qurur, ailədə problem çıxır. Təhsildən yayınırsa bu deməkdir ki, o bir müddətdən sonra misal üçün zərərli vərdişlərə aldı olmaq ehtimalı çoxalsın. Ona görə də istənilən bir narahatçılıq bu bir siqnaldır. Və bununla bağlı bəli insanlarımız rahat bir şəkildə psixoloji elmi tədqiqat institutuna müraciət edə bilərlər. Nömrədə 055-257-2700 zəng edib bir alo desəniz kifayət edir ki, sizə gələcəyiniz zamanı desinlər. Bəli, yəni biz əlimizdən gələni 24 saat, hətta bayram günü belə adamlar çalışırlar, işləyirlər. Təşəkkür edirəm Elnur müəllim sizə, amma bir problem var. Baxın, mən özüm də deyirəm ki, ot kök üstə bitir, bir növrə möhkəm olmalıdır. Valideyn vaxtında, amma azdır mı kökü möhkəm olub, otu haçalanan? Həqiqət deyil mi? Heç kim eşlədən olmalıdır, Lala xanım. Ana mənim, valla indiki uşaqlarla bacarmaq çətindir. Birazdan bir qadın gələcək bura, bax burada oturacaq. Siz görəcəksiniz ki, bir ana qızından nələr danışır. Bacarmır, çarəsizdir. Biz çarəsizdir. Hər şeyi Lalə xanım, biz evlat görmür. Zəifliyimiz nədir bilirsən? Hər şeyi Allahın tərkinə tullamaq lazım deyil. Allah özü göstərib, Allah edəcək filan şey. Bu, Allah qurban olub, sən hərəkət etməsən, Allah sənə bərəkət verməyəcək. Bak, amma ətrafındakılar ki, bax bu qızın evdən dərgin düşməsi, atanın bu qədər... Bundan soyuq insan mən tanımıram. Bu soyuqluğu, bax, bəla gətirir. Yadınıza saxlayın. Baxın, adı tülkülər, çakallar, leşi görürlər, üstünə hücum edirlər. Gör kim yaxınlaşır buna. Balıqudanlar var ya, quşlar.
O zaman gelir, bəlim. Bəli, istəyir ki, təsəvvür edək hansı bu tutaqdan, onu da tutub yer. Amma o zaman biz reklam fasiləsinə ayrılaq və mən eynən Aysun kimi müraciət edirəm. Rəvanə, denə sağam, xoşbəxtəm, məndən əl çəkin, bu axtarış dayansın. Yetər ki, bizə bir xəbər ver. Gəncliklərinin gözəl çağında tanış oldular. Müharibə hərəsini bir tərəfə saldı. İslam kişi Xocavənddən olan tələbə yoldaşını tapmaq üçün Lalə Azərtaşa müraciət elədi. 46 il sonra Arifi tapmaq mümkün olacaqmı? Birazdan. İslam kişi, bir də xoş gəldin. Geri dönəcəm sizə, sizlə bol-bol danışacaq. Bizə axtarıram deyə müraciət edənlər çoxdur və bildiyiniz kimi qısa zaman keçməmiş biz onları əli dolu yola salırıq. Ya kimisə tapırıq, ya da artıq bu həyatda yoxdur xəbərini veririk. Amma nəticə itibarilə bir cavab deyirik. İslam kişiyə də cavab deməyə çalışacaq. İslam kişinin müraciəti ilə biz onun Xocavənddən olan qrup yoldaşı Arifin izinə düşməyə çalışacağıq. Bir qədər sonra özü bu barədə ətraflı məlumat verəcək. Amma demək istəyirəm ki, Rəvanə ilə bağlı bir xəbər var. Rəvanəni görənlərdən biri bir qədər sonra təsir dairəsinə zəng edəcək, birbaşa bağlantıda olacaq və biz hər zaman bu cür zənglərin izi ilə tam mərkəzə və hədəfə doğru gedib çıxmış oluruq. Ona görə də bir qədər sonra telefon bağlantısına alo deyəcəyik. Amma buna qədər mən istəyirəm, az öncə dediyim kimi, biz gözəl doğma və əziz Gəncəmizdə idik. Üç həkimimizlə birlikdə. Onlardan, daha doğrusu dörd həkimimizlə birlikdə. Sonra bizi yarı yolda qoydu biri, dayı demirəm tamaşaçıların gözü önündə. Amma onlardan biri bizim uroloq, androloqımız Bəhruz Ağayev idi. Bəhruz müəllim, deyirlər insanı yolda tanıyarlar. Mən çox şadam ki, bizim doktorumuzu daha yaxından tanıma fürsətimiz oldu. Çox sağ olun. Və sizin burada olan, bizə təqdim etdiyiniz uğurlar bir yana, amma mən gözümlə gördüyüm an inanmağa başlayaram. Qulağımın eşitdiyini bir kənara qoyaram. Gördüklərim mənə kifayət etdi. Deməyə ki, ölkənin ən yaxşı uroloq, androloqlarından biri və birincilərindənsiniz. Çox sağ olun. Çünki, bəli, bəli, çünki orada mənim o qazi qardaşımın o gürültülü çıxışı, alqışları və bir xanımın dünyanı gəzdim, kimsə mənə yaxın durmadı, amma o məni xilas etdi deməsi mənə bir daha bunu deməyə əsas verir ki, mənim həkimim ən yaxşılardan öndə gedənidir və mən istəyirəm Gəncədə Bəhruz doktorun qəbulunda baş verənləri izləyək. Ondan sonra isə deyim, bir də təkrar edəcəm, 13 may tarixi, əziz Lənkəran, xan Lənkəran, bütün canıb bölgəsi, uroloq, androloq Bəhruz Ağayev Lənkərana gələcək. Əlaqə nömrələrini görürsünüz, indidən yığın. Xüsusən bəylərə müraciət edirəm. Çünki orada kişi sonsuzluğu ilə bağlı müraciət edənlər hədsiz çox idi. Hələ Şəkini demirəm. Axşam saatlarına qədər nə qədər bizim qəbullar keçdi. Amma çalışdıq ki, kimsənin əli boş yola salmayaq. Ona görə indidən tələsin ki, sonra gec oldu deməyəsiniz. Gəncə, ilk öncə Gəncə görüşümüz. Bəhruz doktor mənim qardaşımdır, canımdır. Göydə Allah yerdə o məni yaşadır. Mənim böyrəyimi də Bəhruz doktor çıxardı. Özə nə tər çıxardı? Bu, Allahdır çıxardıqdır. Deyə, bax, fresel deyəcəm. Bir həftədə 10 gündən sonra bilmişəm ki, mənim göz böyrəyim yoxdur. Yəni, alında sunalar bir böyrəklə, iki göz olmaqla, bir əyəqsiz. Mən yaşayıram. Göydə Allah yerdə xalqın, millətin, doktorum. Belə doktorları, Bəhruz kimi doktorları Allah bizim üstümüzə nəyəsi eləməzə. Böyrəyimdə bir problem yoxdur. Eşitdim ki, doktorum gəlib, dedim həm gedim yanına, görüşüm, həm də analizlərimi gətmişəm ki, bu kənə baxsın. Belə də baxır, WhatsApp-la göndərəm, sağ olsun, həmişə qulluğumda durur. Bizim ailə üzvənə də doktor baxır, uşaqlarıma da
Allah razı olsun. Minnətdaram doktor. Sağ ol, qurban olum səni. Sən qardaşımsan. Yox, bu əllərinə sağlar. Sağ ol, çox çox sağ ol. Niyə gözsüzsən? Niyə ayaqsızsan? Niyə böyrək yoxdur? Biz Qarabağa gedək deyə. Biz Qarabağda gəzək deyə. Sizin kimi oğullara borcluyuq. Çox sağ ol, Layla xanım. Sizə də ömür versin. Hamımız xidmətinizdəyik. Bəli. 24 saat. Vətən sağ olsun. Yaşasın Ali Başkomandan. Yaşasın Azərbaycan xalqım. Qarabağ Azərbaycandır. Öpürəm hamınızı. Minnətdaram. Çox sağ olun. Böyrək problemi var. Onunla bağlı həkimə müraciət eləmişəm. Sağ olsun. Müalicə yazıb. İndi axırını gözləyək. Müalicəni götürək, görək nə olur. Təsir dairəsi verilişini tanıyıram, Lalə xanımın göstərişini ona görə gəlmişəm. Həkimə inanıb gəlmişik. Həkimin sayəsində inşallah sağalarım. Neçə yerlərə getmişəm, Gürcüstanda ilə, Türkiyədə, İranın özünə qədər getmişəm. Gəncənin elə belə özündə də mənə yaxın durmuşlar. Hamı deyir, dilindən kağız. Üç dəfə əməliyyat keçirmişəm, trablini olmuşam. Məni yaşadığın həyatda Bəhruz doktora borçluyam da. Tək böyrəyəm, anadan gəlmə, özü bir böyrək nənə. Həmin böyrəkdə Mərzanbari daş əmələ gəlir. Bəli, bəli. Çox böyük ölçülü daş əmələ gəlir. Və ilk dəfə xatırlayıram, bizə müraciət edəndə çox böyük ölçülü daş vardı. Və eyni zamanda böyrəyə süzmürdü artıq. Kreatini yüksəlmişdi. Böyrək çatışmamazlığına gedirdi. Biz əməliyyat elədik, daşları tam təmizlədik. Biz çox təəssüf o daşlar yenidən yaranır, amma indi bir vaxtı-vaxtında müraciət edir, qoymur daş əmələ gələn. Həkim yəni çox sağ olsun, düzgün yəni diaqnoz qoydu. Yəni bu qaçıq hissədə qriz olduğunu məlumat verdi. Yəni çox sağ olsun. Başqa həkim yəni olsa açıq deyəkdir. Yəni, deyərdik ki, o dəqiqə mənim üçün əməliyyat olmalıdır. Əməliyyatə ehtiyac yoxdur, sadəcə gözləmək lazımdır. Müalicə üsulu lazımdır. Müalicə üsulu necədir? Yəni, vasbalinim var, soyuqlamam var, böyrənə qədərdir. Belə inşallah yaxşı olar Allahın köməyinə. Çox sağ olsun. Müayinə vaxtı kiçik bir qasıq yırtığı aşkarladıq. Yəni, hal-hazırda kiçik olduğu üçün təcili bir əməliyyat göstəriş yoxdur. Xəstəyə məsləhət gördü ki, müəyyən fiziki məhdudiyyət, fiziki, ağrı fiziki işlərdən uzaq olsun və iltihab prosesi bir müalicə eləyəcək, sağalsın və sonra gələcəkdə nəzarət altına saxlayacaq. Baxaq, gələcəkdə qrizası böyüyərsə də, çox narahat eləyərsə də, onda əməliyyat təyin eləmək olar. Bəli, bütün bu alqışlar doktorumuz, uroloq-androloqumuz Bəhruz Ağayevədir. Doktor, şəkini inşallah növbəti dəfə verəcək, amma dünən gözümün önündəki neçə nəfərə dediniz, nə əməliyyat, əməliyyata ehtiyac yoxdur, gedin müalicə, gəl müayinəni yazacağım, üç dəfə, dörd dəfə keçib gedəcək. O insanlardakı sevinç, dedim ki, mənim həkimim tapıntıdır, tapıntı. Yaxşı ki, bizim aramızdasınız, təsir dairəsindəsiniz. Və buradan deyirəm, bir də, bax, bu cür tapıntı həkimlə biz gələcəyik. İnşallah 13 may tarixində Lənkərana, Xan Lənkərana, Astara, Lerik, Lənkəran, Masallı, Cəllabat, Biləsu var, Yardımlı, Saatlı, Salyan. Yadımdan heç biri çıxmadı. Sonra inciyirlər məndən. Şirvan da gələ bilər. Əlbəttə ki, hər birinizi inşallah 13 may tarixində gözləyirik Lənkəranda 055-243-97-98-ə də yığıb növbə ala bilərsiniz. Avicenna Medical Klinika da gələ bilərsiniz. Və doktor, birinci gəncə qəbulumuzdan danışaq. Daha sonra isə təbii ki, biz izləyicilərimizə nə kimi problemlərlə Lənkərana yaxınlaşa bilərlər bu barədə danışaq. Demək, birincisi, Lara xanım, mən sizə təşəkkür edirəm. Bizlə yol yollaş oldunuz. Biz də sizi bir yaxından tanıdıq. Həqiqətən siz elə görsəndiyinizdən də gözəl insansınız, gözəl xarakterə malik, düzgün, nə bilim. Çox, yəni, səmimi. Mən sizə bunun üçün təşəkkür edirəm. Var olun hər zaman. Gəncə səfərimiz çox yaxşı keçdi. Xəstələrimizi yaxşı müayinə elədik. Və uşaqdan böyüyə kimi bizə müraciət edənlər oldu. Bəli, orada müəyyən yanlış diaqnozlar aşkarladıq, yanlış xəstələrə yanlış əməliyyatlar tövsiyə olunduğunu müşahidə elədik.
Təbii ki, bu əməliyyatları biz icra edirik. Amma yanlış diagnoz qoyulan xəstələrdə bu əməliyyatları icra eləmək olmaz. Ona görə xəstələrimizə başa saldıq ki, bu əməliyyat sizə yanlış diagnoz qoyulub, siz konservativ müalicə üsulu ilə siz öz sağlamlığınıza qovuşa bilərsiniz. Amma eyni zamanda biz həmin müayinələr vaxtı əməliyyata göstəriş olan xəstələr də aşkarladıq. Məsələn, orada böyrək daşları aşkarladıq. Bir də bir şeyi qeyd edeyim, uşaqlarda bir neçə uşaq xəstəmiz oldu və onlarda da hansı ki gecikib əməliyyata göstərişdir, lakin gec üzərinə düşüblər və gec müraciət ediblər. O bir neçə xəstə ilə müşahidə elədik. Mən bu uşaqlarda həm kriptarxizm deyilən bir xəstəlik var ki, test hissələrinin qasıq kanalında, qasıq nahiyəsində ilişib qalmasını müşahidə elədik. Və bunlar da indiki qanuna görə, protokola görə 1 yaşına qədər əməliyyat olunmalıdır. Lakin bu xəstələr, bu uşaqlarda biz 5 yaşında, 6 yaşında, 10 yaşına qədər uşaqlar gördük ki, orada həmin o xəstəlikdən əziyyət çəkilir. Ona görə mən burada müraciət edirəm ki, bu şeylərə diqqətli olsunlar. Vaxtında müraciət eləsinlər, çünki gecikdikcə bu xəstəliklər daha da ağır fəsadlar verir, daha ağır nəticələrlə sonlanır. İmumi səfərimiz çox yaxşı keçdi, inşallah gələcəkdə də Lənkəran şəhərində xəstələrimizi müayinə edəcəyik. İnşallah, Lənkərana da eyni problemlə bağlı müraciət edə bilərsiniz. Bir qədər sonra növbəti həkimlərimizin də qəbulunda yaşananları təqdim edəcək. Telefon bağlantısı hazırdır, amma Gəncədə sağ olsunlar, hər dəfə məni təəccübləndirməyi bacarırlar. Baxmayaraq ki, doğma evimdir, mən Gəncəli balasıyam, qızıyam, məni çox yaxşı. Keçən dəfə bir nənə belə eləyir. Özə belə əslində ləhcə boy deyir, ay bala, sən orada ağappaq, ağmaya kimi, qaraca qızsan sən. Deyirəm, nənə, mənəm qara, qarasan deyir, deyirəm, hava qaranlıqdır, sən qadın boynuma qoydu ki, sən qarasan, efirdən ağ görsənirsən. Bu dəfə də biri mənə belə edir, Allah Allah deyir, bu qız hündür-mündür qızı oxşur, balaca-malaca şeymiş ki. Dedim, çox sağ olun, hər dəfə məni qanatlandırırsınız, təəccübləndirirsiniz xoş sözlərinizlə. Amma istənilən halda tamaşaçı sevgisi həqiqətən böyük idi, biz də sizi çox sevirik, bizə inanıb. Bizə etibar edib, bizimlə birlikdə olduğunuz üçün sizə təşəkkür edirik. Və rəvanəni gördüyünü yenə tamaşaçı bizimlə birlikdədir. Mən bütün tamaşaçılarımıza səslənirəm. Rəvanə ilə bağlı kiminlə məlumat olsa bizimlə bölüşsün. Və dərhal bir tamaşaçıya alo deyirəm. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Alo. Salam, salam. Bayramınız mübarək. Salam, Lala xanım. Sağ ol, sağ ol. Sizinlə daha məşğul. Siz rəvanəni gördüyünüzü deyirsiniz. Harada gördünüz, nə zaman gördünüz, təxminən hansı radələrdə? Lala xanım, saat 12:01 arasıydı. Aha. Sonra metro stansiyasında, orada avtobuslara dayanacaq yerində, mən 62 nömrəli avtobusa minib gözləyirdim. O zaman doğrudan Bakıda görmüşlər, Bakıda deyəndim. 8. kilometr bazarına gedirdim. 60 nömrəli avtobusa minmişdim. Bayaq televizorda gördüm, həmən avtobus xanımda bir xanımla gəldi, yanlarında da balaca bir oğlan uşağı vardı. 5-6 yaşında belə. Gəldilər bir yerdə, mindilər avtobusa. Mən basma kilometr bazarda düşdüm, bunlar amma avtobusla getdilər. Davam etdilər. Hara getdilər, necə getdilər, onu bilmək. 62 saylı marşrutda, deyilmi? Bəli, bəli. Dünən idi, bugün idi. Bugünləri. Bugün. Bugün, bugün, bəli. Bugünləri saat 11-12-1 arası belə yanda 40-45 yaşında Sarıçın xanım idi. Yəqin ki, bu müasir tipli Bakubas avtobuslarındaydınız, biz hər halda görüntü də əldə edin. Yox, 60... Bilmirsiniz, fikir vermədiniz, kamera var idi avtobusda ya yox, bəzən olur. Çünki varsa biz müraciət edib görüntülər alaq. Fikir vermədim, yalan deyərəm ona. Fikir vermədiniz. Fikir vermədim, avtobusa mı kartla işləyirə? Baxın, mən sizdən bir söz soruşum. Atası da az öncə Bakıda olduğunu dedi. Sizin də deməyiniz nisbətən bizim burada olma ehtimallarımızı artırır. Amma necə idi əhval ruhiyyəsi, geyim, keçim? Çox yaxşı, çox yaxşı. Qara paltar geyinmiş, qara kofta geyinmişdi. Sözün atıq, çox o qədər diqqətlə fikir vermədim xanım, yəni bədənlə fikir vermədim. Amma qara kofta idəyinində yaxası atıb. Əhval ruhiyyəsi yaxşı idi mi? Çox gözəl, çox gözəl. Hətta çox gözəl. Bəli, bəli, uşaqla oynayırdı, uşaqı belə.
Üzündən mızıqlayırdı, belə çimdiyindən patron uşağını oynaya-oynaya. Aydındır. Çox yaxşı idi əhvalı vəziyyət. Aydındır. Hər hansı bir telefon danışığı falan herhalde siz eşitmədiniz bunları yəqin ki. Sadəcə o qadınla, bir də uşaqla. Çox şən bilir, mehriban. Yəni, zəhmiyyət də vermədim o qədər. Bilmirdim o adam haqlarda. Mən sizə diqqət üçün istənilən halda təşəkkür edirəm. Çox sağ olun. Əgər tamaşaçılarımız da bu qədər diqqətli və həssas yanaşsalar, çox güman ki, biz rəvanənin izinə düşə bilərik. Amma çox qəribədir, deyilmi? Öz evlatlarından xəbəri yox, iki uşaq harada, nə necə. Amma əfal ruhiyyə yaxşı, valla anlamıram. Üst tutula Bakıya. Çünkü Bakıda hala da yaşamak keftir de. Keftir. Hamısı bilir. Bir değişik de olabilir. Atası da az önce dedi ki, yığıb Bakıda olduğunu deyiblər. Bu ehtimal payını artırır. Bakıda hansısa qohumları var mı? Ola bilsin hansısa qohumuna sığınıb. Mümkün de öyle o. Yəqin bir padrugası var, bir zəngləşdiyi adam var, kimlə əlaqəsi var da. Mən ona görə ondan xəbər olanlara müraciət etmək istəyirəm. Görürsünüz mü? Tural özü zəng etdi, varam dedi. Biz rəvanəni sizdən almırıq və rəvanəni evə qaytarmaq kimi fikrimiz yoxdur. Sadəcə rəvanə yaşayır, sağdır deməsi bizə kifayət edir. Axtarışı dayandırın deməsi kifayət edir. Ona görə çox xahiş edirəm. Kimin nə məlumatı varsa 050-261-3666 nömrəsinə bizimlə əlaqə saxlasın. Biz yenə də dostlarımıza təşəkkür etmək istəyirik, bizim sponsorlarımıza və daha sonra İslam kişi ilə davam edəcəyik. Bir də odlu alovlu bir ana var, yenə də qızından narazıdır. Qızı haqqında nələr danışır? Allah, Allah, bir ana, bir qədər sonra işləyəcəksiniz. Ağayevin bölgələrimizə səfəri davam edir. 13 may tarixində uroloq-androloq Bəhruz Ağayev Lənkəran şəhəri Avisiyana Medical Center-da pasiyentləri qəbul edəcək. Tamamilə ağrısız, kəsiksiz əməliyyat ilə istənilən böyrədaşların əridilməsi və digər uroloji əməliyyatları aparır doktorumuz və təbii ki, kişilər kişi sonsuzluğu və digər problemlərlə bağlı androloqumuza müraciət edə bilərlər. Röya Musayeva da eynisi ilə 13 may tarixində vertebroloq osteopatımız olaraq Lənkəran şəhəri Avisiyana Medical Center-da pasiyentləri qəbul edəcək. İflic uşaq serebral iflici, skalyoz, osteochondroz, kifoz kimi xəstəliklərin müalicəsi üçün Röya Musayevaya müraciət edə bilərsiniz. Böyüklük, kiçiklik fərq etməz. İstənilən oynaqlarda olan ağrıların da aradan qaldırılması üçün müraciət edə bilərsiniz. Yenə də Yeganə Əliyeva, bizim cərrah mama ginekoloqumuz, Lənkəran şəhərində 13 may tarixində olacaq həkimlərimizdən biridir. Avisiyana Medical Center-da pasiyentləri qəbul edəcək. Riskli hamiləlik, qeysəri əməliyyatı, ginekoloji açıq qapalı əməliyyatlar, sonsuzluq kimi problemlərlə bağlı siz həkim Yeganə Əliyevanın qəbuluna yazılırsınız. Bizimlə Lənkərana 13 may tarixində gələcək növbəti həkimimiz endokrinoloqumuz Sevinç Əhmədovadır. Yenə də Lənkəran şəhər Avisiyana Medical Center-da pasiyentləri qəbul edəcək. Tiroid xəstəliklərinin müalicəsi, biopsiyaları, şəkərli şəkərsiz diabet, paratiroid vəzi xəstəlikləri, hipofiz, böyrək üstü vəzi xəstəlikləri, osteoporoz, insulin dirənci, piylənmə, metabolik pozğunlar kimi xəstəliklər üçün siz ona müraciət edə bilərsiniz. Sənan Xankişi diş implantasiya mərkəzində çənənin plastikası, çənə əyrilinin aradan qaldırılması, diş implantasiyası, implant üstü protezləmə 15 il zəmanətli kariyer implantı ilə endirimlərimiz davam edir. Biz davam edirik və reklamlar səsləndirilərkən Bəhruz doktor, İslam müəllim bilirsiniz mi nə dedi? Dedi ki, indi danışanda xatırladım, o məni də əməliyyat edib. Ola bilər. Sizin xəstələriniz çox olur, siz unudarsınız, amma xəstələr yaxşı həkimin Nəsiminin atası. Hə, yadıma düşdü. İndi Asakara fikir verdi, diqqət yetirdim. Yaxşı, düzün de İslamda. Nə tərk keçdi əməliyyatın? Allah onu var eləsin. Buradasan deyə demək. Vallahi yox, ürəklə deyirəm, buradan haqqı. Çox sağ olsun. Razım qaldın. Özə çox sadə insandı. Çox, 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 çox. Mənə o ləzzət elədi. Bəs deyirəm, yolda kəşf eləmişəm onu. Çox belə sadə insan, belə mihriban, elə qarşılayır ki... İslam dayı dedi, mən demədim ki, əməliyyatdan çox razı qalıb. Adamın urfu da çıxmadı. And olsun Allah, sağ olsun. İki cür. Amma qarnımı deyişdirlər. Deyir ki, qurban tələb edir. Sağlamlıq da qurban tələb edir. O zaman bir daha Lənkərana demək istəyirəm ki, 13 may tarixində uroloq, androloq Bəhruz Ağayev Lənkəranda olacaq. Əlaqə nömrələrini gördünüz, yığa bilərsiniz. Amma
Mən istəyirəm, tamaşaçıya bir də müraciət edim. Əziz izləyicimiz, biz az öncə aksiyanı səsləndirəndə müayinə sözünü dedik, əməliyyat demədik. Və bir daha diqqətlə səsləndirmək istəyirəm. Çünki əməkdaşlarımız deyir ki, telefonlarımız susmur. Hər kəs əməliyyat istəyir, amma gəlin birinci müayinə etsin, bəlkə əməliyyatlıq deyilsiniz. Görkəmli elm xadimimiz, oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın anadan olmasının məhz 100 illiyi ilə bağlı olaraq təsir dairəsi 100 nəfəri göz müayinəsindən keçirəcək. Bilirik ki, o bizim oftalmoloq olub, xeyriyyəçiliyi yenə deyirəm, o zərif əlləri ilə gözlərinizin gözəl görməsi üçün ömrünü sərf edib. Ona görə də... Mənim həkimim olub. Həkiminiz olub. Bakı Məişət Tənzərinin zavodu işləyəndə mən onun xəstəsi olmayacağım, bəli. Allah rəhmət etsin. Allah rəhmət etsin. Və mən düşündüm ki, təsir dairəsi olaraq bizim üçün onun əziz xatirəsini anmağın bundan gözəl yolu ola bilməz. Xeyriyyəçilik misiyası ilə. Ona görə yenə deyirəm, 100 nəfər məhz Günay Əliyeva, bizim oftalmoloqumuzun badam gözdə keçirəcəyi müayinələr nəticəsində pulsuz gözünüzlə bağlı istənilən şikayətlə yaxınlaşa bilərsiniz. Amma bu müayinədir. Qaynar xəttimizə yaza bilərsiniz 050-261-36-66 nömrəsinə. Hə, İslam dayı, yenə xoş gəldin. Sağ ol, sağ ol, ana, sağ ol. Dedilər ki, Xocavənddən olan qrup yoldaşınız Arifi axtarırsınız. Bəli, bəli. Birlikdə təhsil almışsınız. Hacı. Birlikdə təhsil almışsınız, qrup yoldaşınızdır, deyil mi? Bəli, bəli. Harada oxumuşsunuz? Mən Mingəçevir Baza Politexnik Texnikumunda avtomobillərin təmiri və onlara texniki fakültəsində Mingəçevir şəhərində. Orada tələbəyiniz? Bəli. Neçə ilə? Axşam çövbəsində 1977-ci il. Ay maşallah. 1981-ci ildə də qutarmışıq. 45-46 ildir. Arif. Martoni rayonundan idi, o vaxtı Martoni deyirdilər, indi Xocavənddi. Çox belə mehriban olmuş, indi yaxşılaşmışıq, adam ürəyisi idi. Elə Xocavənddir ki, Xocavənd. İstəyirsiniz onu görmək. Yaxşı, bax, mən çox ümid etmək istəyirəm ki, İslam kişi sənə şad xəbər verəcək, amma bunun üçün biraz danışmaq lazımdır ki, tamaşaçılarımız da ətraflı, bəlkə də kimsə tanıyır onu. Neçənci il təvəllüd idi? Soyadı nə idi? Onun təvəllüdü 1956 zad olardı, elə bir məndən bir yaş belə az olardı. Amma çox belə mədəni oğlan idi, yaxşı olandı. Qrupda çox uşaq var idi. Yaxşı, Arifin soyadı nə idi, atadı nə idi? Familiya yadımdan çıxdı, 40 ildi keçib. Burada da yaşandı. Haradan birdən-birə 40 il sonra yadına düşdü Arif? Valla yaşlaşandan sonra indi gəlib qursuluşda olam masajırda. 21 il olmuşam Moskvada, 7 il Litvada. Valla kətdə məni qovmaqda bədə tanımaq. Yəni, niyə məhz Arif axtarırsan? O, ürəyim istəyir onu. Ürəyiniz istəyir. Çox belə, mehriban. Allah eləsin, sağ olsun. Amin. Balaqları sağ olsun. Hər halın, onda subay idi. Subay idi. Evlənər indiyə kimi, bəlkə də nəvələr var, bəlkə də nəticələr var. 68 mənim yaşım var, onu da 67 olsun. Bir də ona kim evlənməyəcək? Nə xatirələrin vardı? Kimdən danışırdı? Nədən bir atası, anası? Valla, həməşə orada kəndindən danışırdı. Çox mehriban. Ondan başqa mənim evimə, tək otaqlı evim olub Mingəçevirdə. Evimə gəlib eləyən olmayıb. Çox mehriban uşaq olub. Çox belə xətir. Dostluq deyirdiniz. Dostluq deyirdik, həm də bir yerdə oxuyurduq. Həm də çox belə, nə tədiyim, mədəni oğlan idi. Mən heç kəsi evə dəvət eləməmişəm ondan başqa. İndi günah nə ondadır, nə məndədir. Ailə vəziyyəti oldu, çıxdıq, getdik. Sonra Bakıya gəldim. Bakıdan da sonra neçə illər çöldə barədə oldum. Hər hansı bir foton? Şəkil, ya necəsə, var mı? Vallahi yadımda, o evi dəyişdik, Bakıya gəldik, Bakıdan da harada itdiyib, orada var idi, şəkil var idi. Ay, İslam dayı, nə soyadın bilmirik, nə atadın bilmirik, nə... Mən fakültəni deyirəm, ili deyirəm, orada Arif bizim qrupada, bizdə də Arif var idi. Bir də deyin, deməli 77-81-ci illərdə siz Mingəçevirdə Politexnik Texnikumunda təhsil almışsınız, elə mi? 81-də qutarmışıq. 1977-də qəbul olunmuşuq, 81-də, axşam şöbəsində. Qrupunuz neçə idi? Valla, qrup yadımdan çıxıb. O da yadımdan. 4 rəqəm idi. 4 rəqəm idi, yadımdan çıxıb valla. Yaxşı, axtarış bizim boynumuza, biz onun soyadında, adında, ata adında taparıq texnikumdan. Görək, özünü tapa biləcəyikmi? Allah eləsin, tapılsın. Amma Mingəçevirdə olacaq, məncə. Haradan bilirsəm?
mənə elə gəlir, elə bir hiss eləyirəm. Axı o vaxtı orada qaldı. O Martinuzdan çıxı, o işləyirdi. Pram kombinatda işləyirdi. Siz oradan çıxandan sonra orada yaşayırdı. Hə, yaşayırdı orada. Ha, ona görə siz düşünürsünüz ki, elə fikirləşirəm, orada olar. Aha, tamam. Biz Mingəçevirə müraciət edək. Atası, qardaşı, hər hansı... Valla, heç kimi. O, atası zadı sağ idi. İndi nə bilim, qalmaz. Onda Martinuzda olurdular onlar. Onda Sovet hükümeti vardı. Xocavənddə deyəcəyik. Xocavənddə yaşayırdılar. Təbii ki, sonra çox güman ki, gəlib elə Mingəçevirdə məskunlaşıblar. Bəlkə elə gəliblər elə oraya, elə özü çağırar atasının anasını da gəlarlar orada. İndi daha bilmirəm, indi sağdır, sağdır. Yaxşı, təhsil bitdi. 81-ci yıl sağollaşdınız. Ondan sonra heç mi görüşmədiniz? Valla 81-də sonra getdim, işlədim, idarədə işlədim. Hələ bir, nəsə belə... Uzun müddətdə komandor qazara gedirdim Rusiyada da. Nəsə itirdik bir-birimizi. Heç, yəni heç əlaqə saxlamadı? Elə bir ki, əlaqə olmadı. 97-ci ildə də Moskvaya çıxdım, getdim. Ondan da qabaq 92-dən də 7 ildə Litvada oldum. Yadımdan çıxıb da. Təbii ki, biz soyadı biləndə daha rahat müraciət edirik. Amma yenə də mən bütün Mingəçevirə müraciət edirəm. Çünki deyir ki, ehtimal edirəm ki, o zaman orada məskunlaşmışdı. Ona görə də Mingəçevirdə yaşayır. 77-81-ci illərdə Mingəçevirdə Politexnik Texnikumunda təhsil alan Arifi tanıyan bilən varsa, onun qrup yoldaşı, dostu onu axtarır. Bizə mütləq ki, bir xəbər versin, amma biz artıq bu dəqiqədən etibarən axtarışlara start veririk. Ay, siz də qurbana, bu hoşum gəldi. Fakültəsi olub mu? Fakültə? Fakültə olub. Nə? Fakültə, fakültə olub. Texnikumun fakültəsi vardır. Avtomobil təmiri. Avtomobilin təmiri və onlara texniki qulluq fakültəsində, bəli, bəli. Avtomobilin təmiri... Axşam şöbəsində. Axşam şöbəsində. Hər halda axşam şöbəsində bir qrup olub. O işləyirdi Pram kombinatda, mən işləyirdim tekstilli kombinatda. Aha. Xaladini sexdə. Tamam. O zaman da telefonlar yox, heç bir əlaqə. Onun yaşadığı, deyirsiniz, məskunlaşırdı. Evin yeri yadınızda? Kabilin qabağında olurdum mən, Azər kitabın böyründə. Yox, siz yox, onun. Deyirsiniz ki, orada məskunlaşmışdı, orada yaşayırdı. Bilirsiniz mi, hansı istiqamətində? Valla, yadımdan çıxıb onun tərəfi bilirəm ki, elə bir o Praberikdə yaşayırdı. Mingəçevirdə sağ sahil deyirlər, Praberik deyirlər. Bax, orada yaşayırdı. Bəs onun xarici görünüşü yadınızdadır mı? Məsələn, qaraşını idi, saçını idi? Mən onlara getmirdim, o bizə gəlirdi. Yox. Yox, bax, mən sizə deyirəm, fotosu var, fotonu göstərim. Yoxdur, valla, yoxdur. Xarici görünüşü yadınızdadır mı? Foto olub, mən evi zadı dəyişmişəm. İslam dayı, bəstə boy biri idi, uzun boylu idi, sarı idi. Boy balaca. Sarışın idi, qaraşın idi, necə idi? Məndə boyum balacadı, o məndən biraz da balacı idi. Sizdən də biraz bəstə boy idi. Amma biraz məndən sufayı idi, məndən qəşəng idi o. Sizə nə olub, maşallah. İslam dayı, bir də üzü qaraşın idi, yoxsa ağbəniz idi, sarıya? Yox, qarabuğday idi. Qarabuğday. Yox, yox, qarabuğday idi. Yaxşı, başladıq, təhsil dairəsi olaraq axtarmağa başladıq. Mənə verilən məlumata görə rəvanə ilə bağlı bir xəbər də var. Bir qədər sonra biz yenə də onu da işıqlandıracaq. Amma işıqlandırmaq istədiyim bizim yenə də Gəncə səfərimizlə bağlı olan görüntülərdir. Bircə onu bilirəm ki, onu çox sevirlər. Röya xamisi çox istəyirlər. Bunu yenə gördüm və iş orasındadır ki, sizin yanınıza gələn yaş fərqi olmadan, kiçik, böyük fərqi yoxdur. Sizi... Dilinizi, sizin yanaşmanızı, sizin sevginizi hiss edərək gəlirlər. O bizi anlar deyərlər. Uşaqların Röya xala deməsi. Və indi ekranda bir də görəcəyik. O uşağı gördükcə qəribə hisslər keçirirəm. Bir oğlumuz vardı, quca dedi və qucaqladı bizi. Xatırlayırsınızsa, Azərbaycan bayrağından da bir geyim geyinmişdi. Bu uşaqların sizi görərkən ailəsində daim aqressiya olan, çünki incinirlər, nə etsinlər. Amma sizi görəndə gülmələri həqiqətən mənim ürəyimi güldürür. Allah sizi var etsin həkimim, Allah sizi sağ etsin həkimim, həmişə var olasınız. O uşaqlara, o böyüklərə, o yaşlılarımıza bu cür qucaq açasınız. Mən istəyirəm, görüntülərimiz mükəmməldir. Onları izləyək və buradan demək istəyirəm ki, ağrı kəsici deyirləri, dərman içirlər, ehtiyac yoxdur, xanım ağrı kəsicidir. Gəlir bir seans, ağrılar dayanır.
Biri geldi ki, keçen dəfə gəlmişdim, bax, uşaq oturur. Biri geldi ki, keçen dəfə gəlmişdim, bax, uşaq gəzir. Və təbii ki, həqiqətən yenə deyirəm, mənim ürəyim gülürdü üzümlə bərabər. Nə yaxşı ki, mənim Röya Musayeva kimi həkimlərim var. Təşəkkür edirəm. Bizimlə birlikdədirlər. Və mən istəyirəm o görüntüləri izləyək, onların üstündən danışaq. Və Lənkəran 13 may tarixində Röya Musayeva da Lənkərana gələcək. Orada ona tələbat daha çoxdur. Keçən dəfə məndən çox soruşmuşdular. Əlaqə nömrələrini görürsünüz. Siz mənə deyən kimi gəlib həkimlərimə deyirəm ki, getmək lazımdır. Cənub bölgəsinin sizə ehtiyacı var. 055 763 46 66. Görüntüləri izləyin. Bilirəm ki, sizin də ürəyiniz güləcək. Ondan sonra da alo deyib görüş üçün vaxt alın. Vitamin de verirsiniz. Veririz. Ayağında deformasiyası var. Həkim dedi, indiyə kimi olunan müalicə düz o gün olunmuyubdur. İndən sonra özümü öz boynuma çəkib inşallah yaxşı eləyəcəm. Onların belində skalyoz var. Ona görə gətirmişdim. Bir ildir müalicə elətdiririk. Bu da xeyir eləməyibdir, heç nə. Buraya həkimi eşitdik, televizordan nömrəsini götürdük, nömrəsinə düşdük, gəldik qəbuluna. Allah canınızı sağ eləsin. Necəsən? Ayaq deformansiyası? Valgusta, ayaq darabının deformansiyası var. Klərimizə də baxacağıq, asimetriyasına görə necədir, nə qədərdir? Ağrılarımız çox olur. Arada vurur. Həkimə eşitmişik, baxırıq verilişlərinə. Hər dəqiqədə izləyirik. Ona görə də gəldim ki, bir göstərim özümü görüm. İndi həkim də sağ olsun, deyir, astraxan duzdur. Özüm də aparatlara düşüb gəlmişəm ki, rahat olsun həkim üçün də. Həkim kömək deyir, inşallah eləyəcəm. Hər yerə getmişəm, vallahi İrandan belə gəzmişəm, Gürcüstana getmişəm. Türkiyəyə getmişəm, hamı bu qısam üçün apresdeyim. İndi bu təzə başlayıb, deyirəm, həkim baxsın. Həkim deyirəm, əməliyyatsız eləyərik, kömək eləyərik. Bakıda bütün klinikalarda olmuşuq, hər yerdə çox olmuşuq, çox əziyyət çəkmişik, ancaq bir faydası olmayıb. İndi Röya xanımın özümüz efirdə gördüyü, Layla xanımın verilişində, təhsil dairəsində görəndən sonra biz ümidimizi göydə Allah yerdə də Röya xanıma bağlayıb gəlmişik bu veriliş, buraki yəni uşaqlarımıza kömək olsun. Onu da çox sağ olsun, həkimdən çox razıyıq, bizə ümid verib, bizə deyib sizə nə lazımdır, köməkli eləyəcək bu uşaq özünü idarə eləməyə qədər gəzsin. Çox sağ olsun, çox razıyıq. Necəsən, quzu? Allah sağ olsun. Necədir, Niva? Skalyoz onun o əyri yerişindən, çanağı əyri atmağından əmələ gəlibdir. Doktor, siz həmişə ümid işığı olasınız. Həqiqətən də orada neçə ananın, nənənin üzünü güldürdünüz. Bunları görmək, bunları yaşamaq böyük xoşbəxtlikdir. Və inanıram ki, necə ki keçən dəfə getdik, bu dəfə uğurlarla gəlmişlər, növbəti dəfə daha böyük uğurları görəcəyik. Çünki biz Gəncədəki tələbatdan sonra anladıq ki, ayda bir dəfə Gəncədə olmalıyıq. Bəli. Amma növbəti ay Gəncədə olana qədər biz Lənkərana gələcəyik. Keçən dəfə gedəndə nə qədər tələbat vardı Lənkəranda. Düşünürəm ki, həmin adamlar belə sağalmışam deyib gələcəklər. İnşallah. Allaha qurban olum. İnşallah. Sizə güvənimiz sonsuzdur. Təşəkkür Sizə edirəm. Güvənimiz çox böyükdür. Ona görə də mənə güvənənlərə
ona güvənə bilərsiniz deyirəm və qəbulumuz haqqında danışaq. Çünki siz daha yaxşı bilirsiniz. Mən qaçırdım ora-bura, arada gözümdən qaçırdıqlarım ola bilər. Layla xanım, Gəncəyə, Gəncə ətrafına çox təşəkkür edirəm bu güvənləri üçün, bu inamları üçün. Mən. Orada bizim bir balamız var idi. Sırf mənlə almanca danışmaq üçün, almanca sözlər öyrənib gələn balamıza təşəkkür edirəm. Ümumiyyətlə, həqiqətən o qədər gözəl keçib ki səfərimiz. İnsanların bu qədər bizə inamı. Üstəlik də bəzi ailələr var ki, qohum evlilikləri nəticəsində və ya hansısa ərlə arvadın uyumsuzluğu nəticəsində evdə 3-4 uşağın, 2 uşağın serebral iflic və ya hər hansı bir genetik sindromdan yerimiyib oturmayan uşaqlar, ailələr var. Və bizim keçən Gəncə səfərimizdə onlara etdiyimiz müalicənin nəticəsi olaraq bizə xoş sözlərini deməyə gələn valideynlərimiz, balalarımız var idi. Mən hamısına təşəkkür edirəm. İnşallah gələn səfərdə də bu səfərdəki müalicələrimizin nəticəsini gedək görək. İnşallah. Mən burada bir qızımızı vurğulamaq istəyirəm. Mən əminəm ki, Rəqsanə məni dinləyir. Çünki o bizim yaralı yer oldu bu da. Bəli, Rəqsanə sırf bizi görməyə, sizi və məni görməyə və bizdən o düşünür, anasına da deyirmiş ki, mənə kömək edəcəklər, amma başını qaldırıb bizə baxmadı. Onun qorxusu, onun həyəcanı. Mən ona demək istəyirəm ki, Rəqsanə, əgər bizi izləyirsənsə, biz təsir dairəsi komandası olaraq sənə kömək edəcəyik. İnşallah sənin o gözəl gözlərini, sənin o gülər üzünlə biz səni burada qarşılayacağıq. Və mən ona tezliklə bizə qayıtmasını, yəni müalicələrə başlamasını və tam necə lazımsa kömək etməyimizi demək istəyirəm. Mən əminəm ki, o bizi izləyir. Və bütün müraciət edənlərə inşallah seanslarımız, müalicələrimiz nəticəsində kimə nə söz vermişik, kimə nə ümid vermişiksə arxasındayıq və biz həmin balalarımızla elə bu studiyada Lalə xanım sizli bizli qarşılayacaq inşallah. 13-ü də Allah qoysa biz yenə də 13 mayda Lənkərandayıq. Eyni problemlərlə bizə müraciət edə bilərsiniz. Rəqsanə dediniz, mən də toxunum. Səni sevirik Rəqsanə. Studiyada da izləyici çoxdur. Bilirəm ki, ekran önündə də çoxdur. Bu barədə ətraflı danışıb könül bulandırmaq istəmirəm. Amma mən iki dəfədir ki, rəhmətə gedən birisi haqqında Allah rəhmət Bəli. Etsin sözünü demədim. Bəli. Tam əksi, küfür dolu sözlər işlətdim. İlk dəfə idi. 41 yaşımda ilk dəfə idi bu baş verirdi. Bir uşağın başına gəlmiş acı bir olay və o uşaq artıq heç kimsəni və heç nəyi görmək istəmədiyi üçün daim belə oturmuş bir uşaq və gözlərini sıxa-sıxa, gözlərini belə çəpliyə doğru Bəli, meyilləndirmiş bir ədəliyik. Uşaq. Kimsəni görmək istəmir, amma Röya xalası ilə Lalə xalasını görmək üçün bir dəfə əlini çəkdi, gördü və yenidən qapadı və o an biz çox fərqli duyğular yaşadıq. Mən, Röya xanım, mən sizi çox sevirəm. Təşəkkür edirəm. Həmişə insanlığınızı xüsusi vurğuluyuram. Bunda bir səbəbi var. Həmin an durub da onun anasına mütləq gəl, mən səndən bir qəpik də almayacam deməyiniz bunun möhürü idi. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Zəng edib nə deyiblər Aytən? Aha. Tamam. İslam kişi. Deməli, Mingəçevirdə Maqamayev 54. Bəli, orada yaşamışam. Orada yaşamışsınız. Neçə il qabaq yaşamışsan? 2003-cü ilə kimi. 2003-cü. Amma özüm mən 97-dən çıxmışam. Bəli, bəli, çoxdan. Bax, insanlar zəng edib qonşuların. Orada sən yaşayanda sənə qonşu olanlar. Onlara canım qurban. Mehriban olublar hamısı. Dərhal deyiblər ki... Çox belə gözəl insanlar olub. Özü mehriban deyilmi? Ona görə də ətrafı da mehriban olub. İslam dayım. Dərhal deyiblər ki, biz İslam kişini tanıdıq. Narahat olmasın, hamımız birlikdə əlalə verib, Arif axtarıb tapacaq. Sən deyilən kimdir? Doktor idi mi? Maşallah. Kim zəng eləyib, ay Aytən? Yox, o deyilmiş. Qonşumuz idi. Yox, o deyilmiş. Nə deyirim? O deyilmiş. Hamısı ilə mehriban olmuş. Çox gözəl binaydı. 9 mərtəbədə olmuş.
İnsanlıq ölmür. 20 ildir çıxmışam, yığıb deyiblər ki, narahat olmasın. Hamımız birləşərik, Arifi taparıq. İnşallah da ki, tapılacaq. Sağ ol, Allah canına sağ olsun. İnşallah. Mən istəyirəm, studiyamızda uzun zamandır bir qadın əyləşir. Uzun zamandır, bəlkə də bir ilə yaxındır. Mən istəyirəm, bugün mikrofonu ona verir. O heç özü də gözləmir. Aynur xanım, Abu Zər xanıma mikrofon uzadın. Abu Zər xanımı daimi izləyici mütləq ki tanıyar, çünki həmişə ekranda görür. Amma nə səsini eşitməyib, nə problemini eşitməyib. Ver, ver, oğlum, ver. Ver, qoy o uçsuz, bucaqsız problemindən danışsın. Gələsən bəlkə bura. Gəl. Gəl, Abu Zər xanım. O həmişə danışanda deyirəm, başına gələn kimsənin başına gəlməsin. Gəl. Biz ona xəstəliyi ilə bağlı yardım etmişik. Gəl, gəl əyləş. Amma gəl. Bilirəm ki, gözləmirdin. Amma qoy sənə bir bayram hədiyəsi olsun. Sağ ol, cümləmiz. Amin. Amin. Ay can, çox sağ olun. Allah da bir səni yadına salsın. Sən ki yada saldın. Çox sağ ol ana. Amma mən bayram günləri qəfil sıra pozmaları sevirəm. Qəfil sıra pozmaları sevirəm və gözləmədikləri anlarda yardım etməyə çalışıram. Getmə məhəbbət, geri qayıt. Geri qayıt. Qayıt. Geri qayıt məhəbbət. Getmə. Xocavənd, Ağdam, Füzuli, Laçın istiqamətində döyüşlərdə iştirak edən Qazi qardaşım. Şuşamızda da xidmət göstərib Məhəbbət İsmailzadə və Məhəbbət bugün təbii ki Abu Zər anaya kömək eləmək istədi, amma buradan keçmişkən dedim dayan, geri dön. Bu oğlumuzun görsəniz fiziki, bəlkə də belə görüntüsü, xarici görüntüsü biraz, yəni bəstə boy, cılız bir oğlan görüntüsü verir, deyilmi? Amma siz bilirsinizmi bu necə igiddir? O bu bədəndə 48 qəlpə daşıyır hal-hazırda da. O çox döyüşlərimizdə fəal iştirak edən oğullarımızdan biridir. Hər halda döşündə gəzdirdiyi medallar da bunu deməyə əsas verir. Mən, o bizə bir həkimlə bağlı müraciət etmişdi, amma mən bugün ona iki həkimimizdən yardım etməsini istəyəcəm. Bəhruz doktor sizi deyib gəlmişdi. Problemi var. Amma gördük ki, kəkələməsi də var. Yadınızdadırsa Elnur müəllim, İsraildən bizim həkim, psixoloq, sizin həmkarlar gəlmişdilər 44 günlük müharibə dönəmində, yardım edirdilər çox operativ şəkildə. Əslində, məhəbbətin də bəxt payına burada yararlanmaqdan düşür və böyük kəkələmə nisbətən azalır. Amma onlar sonra geri döndülər və onun kəkələməsi də nisbətən geri döndü. Əvvəlki qədər deyil, amma var. Və mən istəyirəm bugün elə bu bayram günü aksiya, aksiya, xeyrxaxlıq demişkən, sizin kimi mənim dostum var. Heç vaxt etiraz etməz, əminliklə və rahatlıqla deyim ki, məhəbbəti sizə də əmanət edirəm. Başımız gözümüzdə, çox sağ olun, etimadı çox göstərdiniz bizə. Çox təşəkkür edirəm, məhəbbət, hər iki həkimin yanına gedə biləcəksən, yaxşı mı? Biz məhəbbətlə bayaq danışdıq, Lala xanım, indi inşallah ki, sabah yaxınlaşacaq, görüşərik. Məhəbbət həm də Lənkərandandır, bayaq biraz ünsiyyətdə oldu, böyük qəhrəmanlıqlar göstərir. Çox sağ olun, Elnur müəllim, təşəkkür edirəm. Bir də bizim Bəhruz bəylə bağlı sənin problemin var, deyilmi? Məhbət, özün danış, əzizim, özün danış, səsin gəlsin. Bayramı mübarəksin. Bayramımızla mübarək olsun, xalqımızın bayramında təbrik edirəm. Burada hər birinizə salam edirəm, ekspertlərimizdən, başda anar müəllim olmaqla. Hər birinizə salam edirəm, təhsil dairəsində minnətdarlığımı bildirirəm sizə də həmçinin. Əziyyət dərzi görürəm, zəhmət dərzi görürəm. Yəni, bir nə tərdim? Xidmət edirik, borcumuzu. Bəli, nə deyəlim, nə tərdim? Vələ, ona artıq söz tapmaq olmur. Çox sağ olun. Yəni, o əziyyətin zəhmətindən artıq söz tapmaq olmur.
Ama ben seni kekeliğe görmürüm. Ona göre istedim danışasan, heç ilə tuta bilmədim. Ya, belə deyil. Həyəcanlananda baş. Bəli, qəfil. Mən Narınc xanım psixologiya getdim. Aha. Orada xanım Səbinə xanım səhv etmirəmsə qəbul elədi. Dedi elə bir sıxlıqda tam bilinmir. Amma təklif vaxtı adi mamit olursan. Hə, görürsən ki, qayıdır. Kəkili olur. Biz ona görə az miqdarda dedik, amma olur. İndi Elnur müəllim də onu da aradan qaldırar tamamilə. Minnətdarım, çox sağ ol. Və Bəhruz doktora da müraciət edəcək, deyilmi? Problemim var. Mən bircə onu demək istəyirəm ki, problem... Xanım doktor da olardım. Az öncə, Röya xanım mı? Röya xanımı bilirdim. Tam bilə ətraflı az öncə şu sürecdərdə... Sürecdən mi gördün? Tam, neçə vaxtı danışıram Röya xanımla? İndi niyə görürsən? Ay məhəbbət. Nəyə görə dedim? Yəni, nə bilə Bugün bayram günüdür. Əhval ruhiyə yaxşı. Röya xanım, gələcək. Hala keçib. Bugün nə desəz, hə deyəcəm. Hə deyəcək. Məhəbbət, getsin. Röya xanım da sənə baxacaq. Sonra lorum da var. Qulaq, burun, boğaz. Onlar röya var. Hər şey qədər. Dövlət tərəfində, dövlətimiz tərəfindən. Xəstəxanada onlar röya artıq. Digər həkimlərim də var. Prosto, yəni, o da var. Bəli. Diş həkimində var. Yaxşı. Sənan həkim bu dəfə yaxşı qutardı, eybi yox. Mən xoşum gəlir. Kim gəlsə, get Sənan həkimin yanına deməyə. Bilirəm ki... Yoxlamasın gedin. Hə? Yoxlamasın gedin. Yoxlamaq üçün get, get yoxlasın. Qapısı həmişə açıqdır. Allah hər zaman var edəsin. Allah hər zaman belə həkimlərimizi və bundan artıq həkimlərimizə var edəsin ki, çünki reallığa qaldıqda döyüş iki fragmentdə gedirdi. Bir həkim, bir də hərbiçilər. Bəli. Həkimlərimiz o zaman həqiqətən Çox böyük canfəşanlıq elədilər, bəli. Və xilas etmə misiyasını özlərinə şərəf ləyəqət edilər, getmişlər. Özünü güllərin qabağına da atdılar, sınariyyatların qabağına da atırırlar. Amma onların da qabağında olan, hər kəsin qabağında olan və düşmənin düz üzbəüzündə olan Azərbaycan əsgəri idi. Tanrı Azərbaycan əsgərini qorusun, bayramları mübarək olsun. Allah sizi öz pəmahında saxlasın. Sağ salamat, qayıdın evinizə gəlin. Təşəkkür edirəm sənə, məhbət, çox sağ ol. Gedərsən, hər üç həkimimiz səni yoxlanışdan keçirəcəklər. Təşəkkür edirəm. Abuzər xanım, var mı mikrofonun? Var. Hardan başlayaq? Hardan vurulmuşsan oradan, yaxşı cavab verdi. Bu qadın bir neçə dəfə vurulub. Bir zərbə isə hədsiz ağır olub. Bu zərbəni ona qaynı vurub. Necə vurub, bütün bunları reklam fasiləsindən sonra biləcəksiniz. Lalə Azərtaşdan sevindirici xəbər olacaq. Bu dəfə Xəzər TV ehtiyacı olanlara kömək eləyəcək. Gözünüz, qulağınız təsir dairəsində olsun. Birazdan. Bəli, dedik də, etdik də, göstərdik də, yenə göstərib demək istəyirəm ki, əzizlərim, mənə Ayşəngil əməkdaşlarımız deyirlər Kərəmlə ki, çox saylı zənglər var. Axı, hər dəfə deyirəm, biz hədsiz ehtiyacı olanlara verəcəyik. Bizə foto çəkin. Bax, keçən dəfə necə fotonu göstərmişlər. Bax, eyni bu mebellər, bu gözəl dəstlər, bu zövqlü dəstlər, bu rahat dəstlər, bu keyfiyyətli dəstlər bir oğul, bir qız balamıza veriləcək. Amma çox ehtiyacı olanlara veriləcək. Bax, biri çəkib gözəl yataqda deyir ki, bizə ona olmaz. Xahiş edirəm, kimin ehtiyacı var? Kimin uşağı narahat yerdə yatır, kimin imkanı yoxdur almağa, onlar bizə müraciət etsinlər, sevə-sevə sizə qurbandı deyəcək. Çünki biz onları vermək istəyirik ki, buradan bunu bu cür elan edirik. Yox, vermirsinizsə o zaman niyə bu sözləri xahiş edirəm, işlətməyin. Bunu aparıb bir qız, bir oğul balamızın evində özümüz quraşdıracaq. Amma yenə deyirəm, hədsiz ehtiyacı olan və almağa imkanı olmayan evlərdə inşallah. Və mən digər aksiyamız haqqında da məlumat vermək istəyirəm. Bizim görkəmli alimimiz, oftalmoloqumuz, akademikimiz Zərifə xanım Əliyevanın 100 illiyi münasibəti ilə istədik ki, 100 nəfərin gözü şəfa tapsın. Təsir dairəsi belə bir aksiya
elan etdi və Badamgöz Klinikasında bizim oftalmoloqumuz Günay xanım Əliyevanın həyata keçirəcəyi 100 nəfərin göz müayinəsi üçün bir aksiya elan etdik və arzu edənlər təsir dairəsinin qaynar xətt nömrələrinə zəng edə bilərlər. Amma ilk 100 nəfər üçün keçərlidir bu. Bu bir müayinədir, bir daha vurğulamaq istəyirəm. Müayinə əməliyyat deyil, ehtiyac olarsa əməliyyat sizə deyiləcək. Amma hələ ki müayinə üçün 100 nəfərin zəngini gözləyirik, inşallah deyirik və davam edirik. Çox yaxşı cavab verdi Abuzər xanım mənə. Dedi ki, gəl vurulduğum yerdən başlayaq. Mən də dedim ki, onu vuran qaynıdır. Bir qayın, bir gəlini niyə vursun Abuzər xanım? Lala xanım, ben. Əvvəla hamınızı salamlayıram. Əleykümə salam. Mən oturub xurma düzdüyüm yerdə olub. Birinci dəfə, ən birinci. 50 manat verdilər, məni xəstəxanaya yolladılar. Çünki o qədər dərman veriblər. Xaladeynin üstünə qoydum təzik dərmanımı, şəkər dərmanımı. Götürüb yerinə başqa dərman qoyuruq. İçirdim, sonra bir ay içdim dərmanı, o ürək dərmanı yoxdur sarı. Onu içirdim, gündə iki dəfə istəyirdim içəm. Bir dəfə içəm, əvvədən iki-üç dəfə içirdim. Neçə yaşın var Abuzər xanım? 54-əm, 69 yaşımın içində. 69, maşallah. Bəli. Allah ömür versin. Allah köməyin olsun. Mən, evladım var mı? Xeyr, evladım yoxdur. Ona heç görüm, mi yoxdur? Yoxumdur, yox. Tamam, Allahın məsləhəti deyək buna da. Özü bilən məsləhəti, belə olacaqmışam deyib ki, lazım deyil. Yoldaşın var mı? Yoldaşım da var. Yoldaşın. Mehriban olmuşuq. Durur mu? Bəli, bəli durur. Durur. Mehriban olmuşuq. Aha. Heç bir dəfə də bizə, məsələn, nə deyib onu eləm, deyib çay süt, çay süt, belə söhbətimiz olur. Aha. Davamız olmayıb, şavamız olmayıb. Heç nədən, böyük qaynım dünyasında, birinci böyük qaynımın əyağı kəsilindən sonra şəkərdir. Neçə qaynım vardı? Üç qaynım vardı. Biri bizdən ayrı olurdu. Sifdə də onun arvadına gün verməyiblər. Gedib şəhərdə olurdu. Əhmədli də olurdu. Qaynana, qaynata da vardı mı? Xeyr, onlar heç kəsi görməmişə bir yoldaşın. Bir yoldaşın idi, bir də bir qaynın. Onlar ayrıdır. Bir 100 metr aramız var. Ancaq o bizim evin gəlib getmirdilər heç vaxtı. Tixi işlərini görürlər, mən bilməmişəm. Bax, səndə əl əsməsi, baş əsməsi vardı. Mən hamısın. Səni ilk dəfə görəndə elə bildim Parkinson xəstəliyi. Xeyr, həkim. Sonra dedilər ki, yox, səni vurublar, ona vurub. Görə bu hala düşmüş. O həkim var, mənim dizimin başımı. O bir dənə iynə, 3-4 iynə vurdu. Mənim buram, Lalə xanım, bunu bax, bu boyda idi. Kürəyimdə elə bir çox, indi maşallah, qolum uzadım, tərpənib başımı bağlaya bilirəm. İndi yaxşısanmı? Amma indi sinir məni tutub da, sinirdir mən bu qədər, yeriyə bilmirəm. Yaxşı, bir qayın, bir gəlini niyə sakit oturub xurma düzdüyü yerdə gəlsin, vursun? Bunlar əvvəldən idi. Gecə saat 1-in yarısı gəldilər, dekabr ayı idi. Əvvəl şeydə, apreldə getdim, xəstəxanaya 50 manat verdilər, yolladılar məni. Başım zadım ağrı idi deyib, dedi ki, gələ 50 manat verək, getdi yoldaşım. Qaynım gildən 50 manat gətirdi, mənə verdi, evdə pul olurlar. Getdim, Sabınçıda xəstəxanada yatdım. Noyabrın 25-i, dekabrın 25-i evə gəldim. Dekabrın 25-i. 26-sı durdum xurma düzəndə, o mənim başıma axşam da gəldilər evə. Gecə saat 1-in yarısında. Xurma düzdüyüm yerdə, əvvəl dedim, yox, sonra dedi ki, xurma, 2 vedrə xurma yığacam, düz. Düzdüm, bu hissədən başıma vurulub. Ona görə mən bugünləyim. Gözüm görmədi. Bax, mən istədiyim cavabı ala bilmirəm. Niyə? Niyə üçün mən də hələ indiyə kimi Lalə xanım bilmirəm, mənim başımı niyə vurublar oturduğum yerdə? Səbəb nədir? Hələ də bilmirəm. Ola bilərmi ki, sizin evladınız yoxdur? Torpağa görə, həyat bacıya görə, 700 qoyunu buluna görə. Hürmətli ekspertlər, keçin, amma çox xahiş edirəm, çayı fasilədə için efirə hər dəfə belə gəlmək olmur. Mənim başıma evladım yoxdur, 21 sot torpaq var həyatdə. Babadan 39-cu ilin qalma torpağıdır, qoyun bulaqları yeri. Ona görə mən bilirəm vurublar. 700 qoyunun pulu, 21 sot torpaq. Buna görə vurdular mənim başımı. Yarım kırdı, qızıl brilliant. Bunlar denə, budur. Hə. Demək ki, bax, bunun üstündə mən sənin evlatların olmadığı üçün olmaz. Kimə qalacaq? Onlara qalacaq, kimə qalacaq? Səni vurana qalacaq. Deyil mi? Bu məqsədlə də səni vurmağa çalışır. Dünyadan heç kəs heç nə aparmır, Lalə xanım. Məni niyə bugün? Mən hələ özüm dilimlə Lalə xanım edə eşitirlərdi. Dilimlə yoldaşıma dedim ki, gəl çəməndərdə səni də qeydiyyata salım öz üstümə.
Mən də getdim evə sənət düzəltməyə, o həyətə. Həyətin sənəti zadı heç nə yoxdur. 39-cu ilin qoyun bulaqları yeridir. Orada düzəltdim, gətirdim, dedi ki, Beteri dedi ki, yox. Əvvəl dedi, hə, sonra dedi, yox. Gəldim Beteri, dedi ki, xanım, bu 39-cu ilin yeridir, torpaqda sənət zadı yoxdur. Sənət düzəlmək. İndi elə qəşək saxtı sənətlə düzəldiblər ki. Dedi ki, olmaz. Dedim, bəh, mən neyinim orada? İndi yerin yurdun kimin adınadır? Yerim yurdum heç kəsin. Heç nə ananın adınadır, nə atanın. Ananın atanın adına olan ev qaynım oturur. Bu, indi olduğumuz evi yoldaşım özü tikibdir. Şəxsiyyət vəsiqən hanı? Şəxsiyyət vəsiqəm Fikrətdə. Nə gəzir Fikrətdə şəxsiyyət vəsiqəm? Sənətlərimin hamısı oğurladı özü, onun adı hamısı. Sən olmadan nə edəcək ki o şəxsiyyət vəsiqəsi? Mən olmadan evi sənətləşdirib oğlunun adına, hər şey eləyiblər, hər şey. Nikah kağızımdır onda. Aytan xan, bu necə mümkündür? Nikah kağızımdır ondadır. Hanımın dediklərini, yəni sənədlərlə tanış olmalıyam. Yəni onun dedikləri hansı sənədə söykənir, hansı... Bu barədə yəni bir məhkəmə mübahisəniz olubmu sizin? Hə, mən o sənədlərlə tanış olun, olduqdan sonra artıq bir çarə yolunu tapmağa çalışacaq. Yəni, sizə xəsarət çoxdan yetirilir. Olmuşam, Lala xanım, ekspertir həkimdə, hamısı, bütün sənədlərim, hər şeyim olub əndə, hamısını aparırlar. Bax, oturub xurma təmizləyir. Xurma düzdüyüm yerdə, karolog. Necə vurdu səni? Oturmuşum çömətmə, düzdüyüm yerdə, arxadan başımı vurdu. Nə ilə vurdu? Yumruq. Nə bilim, nə idi? Küt bir alətlə yəqin ki. Əlində nə var idi, içində bilmirəm nə var. Bax buradan. Sıradı gözüm bu boyda oldu, gözümü görmədi. Bil-bil. Buradan yuxarı bu boyda idi. Siz də məni bağışlayın. Getdim, tuta-tuta getdim. Hasa yox, telefon yox, heç nə. Tuta-tuta getdim, uzandım karvatda. Axşam oldu, heyvanla gəldi. Evdəki. Heyvanla gəldi, demirəm heç nə. Pis söhüşlərlə, nəsil kök söhüşü söhüdü. Dedi, hələ ölməmsən. Yoldaşın mı dedi? Hə, dedi, hələ ölməmsən. Dedim ki, ölürəm, məndə işin yoxdur, öləcəm. Deyəmə, qoy, öləndə də rahat ölüm. Gözlədim, səhər oldu, qoyuna, heyvana. Heyvana getdi, onların sözünü oturdurdu. Qardaşının, arvadının, ikisinin sözünü. Onlar desən, dur orada, dururdu. Durma, o sözə baxan kişiydi. Hə, bax, getdi qoyuna, durdum. Hasam yox, bir şeyim yox. Durdum, pul ağacını tuta-tuta. Çıxdım küçəyə, küçəyə çıxdım, yadımdan çıxdım maşın, kətdə idi, haradan idi. Oturdum maşına, dedim, niyə... O zaman belə çıxır ki, yoldaşının qaynı gəlib səni vuracağından xəbəri var idi. Qardaşı, onun qışa xəbər və hər şeydir. Çünki əgər gəlib sənə hələ ölməmsən deyirsə, demək ki, sənin vurulacağını bilirdi. O deyə, o şeydə ki, belə disk var, onda da olmalıdır. Elə gəldi, durdum, o taksiyla, maşınla getdim, ora xəstəxanaya. İkinci zabratda poliklinikaya. Bax, başımın ağrısına. Getdim ora, həkim kağız verdi. Çabınçı xəstəxanasına təzə getmişəm. Getdim, dedi ki, dünən getmişsən, yer yoxdur. Getdim Ramaniya xəstəxanaya. Ramanda xəstəxanada yatdım. Məndən gəlib xəbər tutmaqdan tez qaça-qaç düşüb sənət düzəldirlər özləri üçün. Dəlixana kağızı düzəldiblər mənə. Həbsxana kağızı düzəldiblər mənə. İş örtülü tutulmamaq üçün bunlar. Vurdular, ölüm, ölmədim. Dərman yedirdilər mənə, yuxu dərmanları. Kim dərman yedizdirdi sənə? Onlar verirdi, evdəki də gətirib verirdi yuxu dərmanları mənə. Yuxu dərmanları verib mənə başıma nələr oynayır, açılır bunlar, hər şey. Hamısı dedi, sənətdə var, hər şey yazılıb orada. Siz bu, sizə zərbə yetirilməsinə bağlı polisə, hüquq mühafizə orqanlarına müraciət etdinizmi? Xanım, hər yeri demişəm, başımın da ekspertir, həkim, sabıncıda. Elxan həkimi, getdim yanına, başım əsəcə 3 aydan sonra. Çünki gedə bilmirdim axı. Xanım, sənin bir anan, atan, bacın, qardaş? Anam, atam yoxdur. Bir bacım var, Rasiya doğru iki dənə üzünüzdən rəx, oğlu belə olub təzəlik. Burada heç kimin mi yoxdur? Burada öge bacım var, o olmasa mən ölərəm ki, Lala xanım. O mənə ərdə... İndi kimin yanda qalırsan? Heç kəsin, təhcik edin, baxın, görün, bacım oğlu verir. Hansı şəraitdə yaşayıram, onu da... Yoldaşım gil tərəf edəyib. Dolu qəşək ev verirlər, gedin görün, tövlə oradan qəşəkdir. Mənim yaşadığım yerinə günü salıb bunlar. Niyə eləmişsiniz? Öldürmək istəyirəm. Bu dəqiqədə indi evə gedəcəm, heç bilmərəm nə tər gedib ki, sən çıxıb danışmasan bir işdə. Heç bir polis mənim işimə baxmır. İşin hamısını bağlayıblar.
Gəlin başdan sıfırdan başlayaq. Ekspertir elə Lala xanım. Ekspertizlə sənədlərin dururmu? Hamısını onlardadır. Allah haqqın hamısından keçmişəm. Ekspertir həkimə getdim Elxan həkimin yanına. Dedim mənim sənədlərimi verirdim. Dedi vermişəm fikrə. Dedim baş fikrətində mənim deyil. Hardan keçibsə onu axtarıb tapmaq olar. Sabunçuda. Sabunçuda yaşayır. Sabunçuda. Sabunçuda yaşayır. O evi alıblar bu dəqiqəsində. Alıblar evi. Çıxardılar siz evdən. Evdən 62 yaşımdan çıxartdılar həmən günü. Mənə İndi harada yaşayırsınız? İndi Sabunçuda yaşayıram. Bacım oğlu bambaşqa yerdə. Aynur xanım, bizim Aynur hardadır? Hacıyeva. Sabunçuda ekspertizaya getmişsiniz? Necə xanım? Sabunçuda ekspertizaya getmişsiniz? Bəli, Rəşad doktorda keçmişəm. Rəşad doktorda hələ orada mən acılandı ki, get yine nətər çoban əranan şeylə gələn. Nə lazımdı özüm yazacağım. Acığı gəldi mənə. Dedim ki, yaxın durmur ayana. Kim? Ərin, yoldaşım. Yaxın durmur. Heç 2017'den heç birisi bilmir ki mən hardayım. Və sən deyirsən axı xoşbaxt səsinə yaşamırsın ərin. Atıblar anar müəllim, vurublar. O, onların sözünə baxın. Mal mülk atıblar çölə qadını. Hə. Mənim nəyim var? 20 illik qazancım özü zəkkon. Nəyiniz vardı sizin? Necə? 21 sot torpağı. Və 21 sot torpaqdır. Onu mən orada gedib görmüşəm. Aynur xanım, Abuzər xanımın şəxsiyyət vəzifəsi bizim təhlükəsizlik xidmətindən xahiş edim bizə versinlər onu. Xanım, o saxtadır. Mən elə ona görə istəyirəm. Siz necə saxta şəxsiyyət vəzifəsi ilə? Saxta necə kim verib ki o saxta şəxsiyyət vəzifəsini sizə? Qol mənim qolumdur. Yəni şəxsiyyət vəzifəsinin orijinalı qarşı tərəfdə. Əgər həqiqətən sənə saxtalaşdırma zamanədə yaşayırıq, hansı ölkədə yaşayırıq? Bu ölkədə bu necə mümkündür? Xanım, getmişəm. Qayda qanunların bu qədər şah olduğunu necə mümkündür? Hamısına getmişəm. Rüşvəti alıb başımı bağlayırıb. Bax, mən belə adam olmamışam. Bax, ayaq üstə dura bilmirəm. Bax, ehtiyatlı hamısı, ol, yıxılarsın. Bax, bütün buradakıların Allah kömək olsun sizinlə bir də. Bax, bu fasondayam mən. Bax, bu fasonda. Mən belə adam olmamışam. Bizə təqdim etdiyi şəxsiyyət vəzifəsinə baxın. Hə. Altındakı qola bax, xanım, o mənim qolum deyil. Getmişəm, asad xidmətə də getmişəm, şəxsiyyət vəsiqəsi olan yerdə. Hamısına gedir, hamısı deyir, kopyası ilə gəzir, çünki özündə yoxdur, heç əsli yoxdur, qaynındadır. Arxadakı imza da deyir, mənim deyil. Mənim qolum deyil, xanım. Adamlar o imza ilə hər işi görürlər, o şəxsiyyət vəsiqəsi ilə. Maraqlı. Hamısını görüb qutarıblar bizi. Adi bir alışverişdə belə şəxsiyyət vəsiqəni istəyib sənin üzünə baxıb sonra bu mülkə, bu notariuslar hara baxabilir? Ya, əgər həqiqətən sənəd saxtalaşdırması varsa, buna görə məsuliyyəti, ciddi məsuliyyət var. Yəni o sənəd saxtalaşdırmasını biz öncə sübuta yetirməliyik ki, hansı hüquqlar əldə olunub, o sənədlər vasitəsilə, məsələn, deyək ki, torpağının vərəsəlik mi elan olunub və s. Onları əgər saxta sənədlə biz sübuta yetirə bilsək, o şəxslərin həqiqətən də məsuliyyəti var. Amma ilk öncə mən o dediyim kimi, müəyyən xanımın əgər sənəd təqdim edirsə, o sənədlərlə tanış olduqdan sonra artıq bir xəritə çizməyə başlayacağım öz fikrimdə. Ona görə bir çıxış, yəni başlanğıc nöqtəsindən prosesə başlayacağım. Reallığın taparsa bunun məsuliyyəti nədir? Necə? Reallığın taparsa ki, saxta bu cür işlər görüblər. Bunun... Bəli, onun da məsuliyyəti var ki, cinayət məcəlləsində sənəd saxtalaşdırma görür. Buna görə müəyyən cinayət məsuliyyəti var. Yəni, işin hallarından asılı olaraq artıq cəza dərəcəsi dəyişilir. Əgər burada bir neçə şəxsin, əgər vəzifəli şəxs də bura, hər hansı bir vəzifəli şəxs də bura cəlb olunubsa, artıq yəni işin hallarından, yəni belə şifahi demək olmur. İşin hallarından asılı olaraq müəyyən etmək olar. Bu vəsiqəni getdim, Lalə xanım. Getdim şey pasport stola asad xidmətdə getdim. Dedi öz vəsiqəndir də. Hə. Tosunu o vəsiqəm bu orijinalı fikirdir. Ay xanım belə vəsiqə olar. Ay sənə quzu gətirəm. Ay Abuzər xanım onu sənə kim deyib? Gəl gedək bir yerdə desin. Hə, belə bir şey mümkün deyil. Qol mənim deyil. Asad xidmətdə ümumiyyətlə Lalə xanım mümkün deyil. Adi sıranı mümkün vermək deyil. Üçün belə şəxsiyyət vəsiqəsinin Yəni, əsas maraqlıdır. Bir adamın mülkünü bütün əhli olanı yaşayır. Birinci dəfə deyil, bəzi idarələrdə var ki, dərə xəlvət olanda türkülər bəy olurlar. Uzadırlar. Bu dərəcə yox. Yox, uzadırlar. Bu dərəcə yox. Bəlkə məhkəmələr deyil. Etibarnamə alırlar. Bəlkə sizin istifadə özünüzdə olmamağınızdan istifadə edərək bir etibar düz ortasında umumi işlər sahəni kimsə biznesmen tutub
Mən bilirəm deyir. Get araşdır. Anar bəy, o ayrı məsələdir. Amma 2 il dudanır. Bu vəsiyyəyə bütün bilmirəm vallahi mənim ağlım aldı. Bizim yəqin ki indi tam təfsilatını ortaya çıxarmaq lazımdır. Məlumatımız yoxdur. Nəysə yarım qalmış bir şey var. Ola bilər ki, bəlkə xanımın özünün şəxsiyyət vəsiqəsidir. Xeyr. Məncə biraz qarışıq işdir. Bəli, o fikrətdə olan şəxsiyyət vəsiqəmin kopyası Ramil müəllimdə qaldı. Dedim verəcəm Daxili İşlər Nazirliyinə. Bizim əvvəlki vəkilimiz. Xanım, siz asan xidmətə yaxınlaşıb şəxsiyyət vəsiqəmi itirmişəm deyə, yəni ki, bəlkə müraciət edib özümüzə şəxsiyyət vəsiqəsi, o da etibarsız olacaqdı. Belə bir şey, yəni ki, mümkündürmü? Xanım, hamısı bundadır da, belə bir şey etmək. Neyinir mənim sənətlərim o? Yox, sənin yəni heç bu qədər iş görməkdənsə, kəş ki, öncədən dayandırıb, biz bunu birlikdə edək. Amma gəlin, dayanaq orada ki, bir qadını döyürlər, bir qadına dərmanlar verirlər, bir qadını gətirib bu hala salırlar. Bir baş sağlamlığı ilə oynayırlar. Mən ən çox ona görə cəza almalıdır. Nalə xanım, desən bir roman yazılır onların hərəkətlə. Necə? Bir roman yazılır onların mənə başıma açdıqları. Dərman vermək nədir? Hər şey. Sabahın başına it də yoxladılar ki, görür ölür qalır. İtə dərman attılar. Gördülər ki, it gəldi bir saatdan sonra öldü. Qapıda saxladığım böyük it. Həyat adam qoymurdu. Sonra məndə prob elədilər. Demək ki, o dərmanı sənə verdilər. Mənə də verirlər. Mən içməmişəm. Gördüm, ağzımı tez yurdum, sürtdüm, elədim. Mənim başımı oyunlar açıblar. O torpağa görə, o torpağa qəbristanlığa heç kəs aparmır. Mənim sağlamlığım niyə bugünə salıblar? Niyə? Xəbər də tutmurlar məndə. Sən nə bildin o dərmanı? Bilirəm, sənədi yoxdur. Canım, hər şeydən keçmişəm mən onların. Mən özümü həmişə ehtiyatlı saxlayırdım ki, birdən belə olar. Ürək dərmanı sarıdaxın, onun əvəzində dəlxana dərmanları qoyublar ora, onun yerinə balaca dərman, onu içmişəm. Yəni, sizin ifadə etdiyiniz kimi o dəlxana dərmanlarıdır sizə, onları xüsusi reseptləri olmadan, hansısa həkimlərin möhürü olmadan bunu almaq mümkün deyil. Üstəlik o dərmanları alanda resept həmin aptekdə qalır. Xanım, yəni bu başqa xəstəni aparıblar, ola bilər başqa xəstə aparıblar. Həkim məsuliyyət daşımalıdır. Üstəlik siz həmin xəstəliklə qeydiyyatda olmalısınız ki, o dərman sizə yazılsın. Xanım, qeydiyyatdayım da dəli kağıdı çıxardırlar adıma. Xəstəni aparıb aldırıblar. Amma sizə bir söz deyim, bax, burdan rahat deyirəm, bu dərmanları əldə edə bilirlər. Xanım, edirlər, valla hələ edirlər. Dəlxana adı sənədlərlə ala bilirlər. Dəlxana kağıdı düzəldi və ondan da gedib dərman aldı. Təhlil olunmalıdır. Mütləq, başlayıq. Yəni, xanıma qarşı bəli, şiddət olub, zorakılıq olub. Ancaq mən düşünürəm ki... Mən başıma vurulandan sonra mən bu günə düşmüşəm. Bu iş təhlil edilməlidir. Necə olur adam xəstə yazdırır. Mən valla ümumi bir dənə xəstəliyim yox. İki həkimlə, Nazlı xanımla getdim. Gəldi, dedi, heç bir xəstəlik yoxdur. Yadınızda var isə, qarəcərin adını, Nazlı xanım kağızı da evdədi ki, dedi, heç bir xəstəlik sənə yoxdur, sənə də dedi. Sonra bu həkimi getdim, Allah köməyiniz olsun. O məni qışıq rahat, kürəyim zadım oldu, intihası, başım, əllərim zadım, beləsmək, hamısı şeydir. Məftun adilliyini deyir doktorunuzu, ağrıları kəsib ondan sonra. Aytan xanım, çox uzun bir iş olacaq. Bəli, mürəkkəb bir işə, yəni çox şaxəlidir. Sadəcə olaraq, bəzən vətəndaşlar bir problemi izah edirlər, amma sonra biz sənədlərlə tanış olanda əslində problemin tamam başqa bir spektrdə olduğunu görürük. Ona görə mən sənədlərlə tanış olmamış, necə ki, bir həkim analiz nəticələrini gördükdən sonra fikir bildirə bilir. Mənim bir sinif yoldaşım mənə kömək edir də, belə işləyəm, heç kəs yoxdur, gedə bilmirəm bir hökumət əzada mən. O mənə kömək edib bütün sənətlərimdə zadımda hamısı. Nə bilirsən sinif yoldaşın kimdir, nədir, nəçidir, sənə necə kömək edir? Bu dəqiqə nədir? Bax, ana, torpağın da qayıdır, evin də qayıdır. Bunları kime vermək istəyirsən? Heç kəsin yoxdur. Heç kəsin yoxdur Allahdan başqa. Mən bir dənə sağlamlığımı istəyirəm, səbəb nədir? Niyə məni bugünə salmışsınız? Yaşayırdım da, xoşun gəlməyir, verər zana boşa. Saxta sənət nədir, başıma... Yumruq vurmaq nədir, cürbəcür sözlər nədir? Yəni, hamı sənə qarşıb da, sənin qaynın da, yoldaşın da, o birisi də nəm, gəlinin də, hamı sizə qarşıb. Və acınacaqlı olan yoldaşının da burada əli var. Yoldaşım, ən çox yoldaşım, ona görə ki, onların sözünə baxırdı. Ona dedilər, gətir nə var, qoy bura, çıx vayraq. Xanım, sizin adınıza nə mülk var? Mənim adıma heç bir mülk yoxdur. Mən orada olduğum yerdə qeydiyyatdayam. Heç kəsin qeydiyyatı yox idi orada.
21 son torpaq o onlardadır, Malqara hamısı onlardadır. Sən isə quru yurtdasın. Quru yurtdayım, heç nə. Harda o qaldığın evi də deyirsən onlar veriblər sağ olun. Onlar verməyib. Bacımın oğlu Leningradda yaşayır. Yaxşı, necə oldu? Qapını açıb səni çölə mi atdılar? Yox, çölə atmadılar Lalə xanım. Və nətər oldu? Səhər durdu. Qoyunları götürdü, getdi. Axşam sözün dedi mən, nəsil kök qalmadı. Hamısı nə dedi? Dedi, səhər gəlim ki, evdən çıxmısan mı? Heç nə demədi. Dedi, hələ ölməm, sən hələ can verirsən. Səhər də verdim. Dedim, öləcəm də, indi yavaş-yavaş da. İndi birdən-birə, bəlkə Allah havaq canım alar, onu ölərəm. Ta şişmişəm, qapqara düzüm gözüm. Telefon yox çəkən, bir şey yox. Çəkilləri var idi, hamısı götürüblər. Hə. Bunları bilirlərindən sonra gördüm, dedi, sən dəlixanı yaparacaqsın. Dəli kağızı var əllərində, apara bilər o məni, iğnə vururlar mənə. Dərman verirlər, yuxu dərmanı, yatıram üç günlərlə. Yuxu dərmanı. Gecə iş görürlər, evi daşıyırlar, nə daşısınlar, mənə lazım. Yerləri açıqlayır, demir, bax, necə səni çıxartdı evdən, ay ana. Sənə gəlib dedi ki, gəl çıx, evdən yox. Evdən çıxmanını danış. Mən özüm getdim, qorxumla. Getdim həkimə, həkimlə dərman kağız aldım, getdim Ramanda xəstəxanada yatdım. Əvvəldən amma qorxmurdunuz oradan heç kimdən, yox? Bir kəlmə, bir söz mən axım. Əvvəldən qorxmurdunuz heç kimdən? Yox, yox. O başıma vurandan sonra qorxdum, dedi, sən dəlixanı yaparım. Başıma vuranda qaynın oldu, yoxsa ərin? Qaynım. Qaynı vurub, əri də deyib əlimdən. Bəs başınıza vuranda, o deyək ki, həkim müayinəsinə gedəndə, həkim görəndə ki, bir kənar müdaxilə var, mütləq şəkildə hüquq mühafizə orqanlarına müraciət olunur. Yəni, müraciət olundu mu? Yəni, mütləq burada qalaq, burdan da davam edərik. Hamısı planlaşdırıblar. Abuzəl xanım, indi davam eləyəcəyik. Mən istəyirəm bir video çarxımızı əməkdaşlarımız ekrana gətirsinlər. Az öncə Leyla Zülfüqarova dedi ki, etibar etmisənmi deyibsən. Etibar bu həyatda çox çətin qazanılacaq bir anlayışdır. Amma qazananlar da qazanırlar bunu. Və yaxşı həkimlər var ki, valideynləri də kənara qoyuram, balacaların belə etibarını qazana bilir. Bu etibarlı həkimlərdən biri Leyla Zülfüqarovadır. O körpələrin böyük bir etibarını qazanıb, valideynlərin böyük bir etibarını qazanıb və təsir dairəsinin çox böyük bir etibarını qazanıb. Və Leyla xanım bir çox əməliyyatlar həyata keçirir. Hər zaman vurguluruq ki, uşaqların ruhu belə incimədən gözlərini yumub və açırlar və burun, boğaz ətlərindən, artıq ətlərdən azad olmuş olurlar. Həmin video çarxlardan birini indi sizə təqdim edəcək. Daha sonra Leyla xanım o sehirli əlləri ilə nə işləri görüb, hansı əməliyyatları icra edib bu barədə danışacaq. Görüntüləri gətirin, Leyla xanım da bizə bu görüntülər üzərindən izah etsin. Bəli, çalışdığımız Turan hospitaldır. Gördüyünüz kimi həkimimizə çox böyük tələbat var. Və hər kəs növbəsini gözləyir, daxil olur. Lor cərrahımız Leyla Zülfüqarova və Kamil bəyin adını gördüm. Buradan salamlayıram. Həyat yoldaşı bizim dostumuzdur. Və buyurun, Leyla xanım, bizə hansı ən çox xəstələrimiz müraciət edirlər, hansı müayinələri biz gerçəkləşdiririk və hansı xəstəliklər müalicə və ya hansı xəstəliklər artıq müalicəyə yolu yoxdur, əməliyyat edəcəyik deyirik. Sizi salamlayıram. Xalqımızı da müqəqqətəs Ramazan bayramına münasibətlə təbrik edirəm. Aha, bir də sizə çox-çox təşəkkür edirəm. Yəni, sizi gəlib xəstələrimiz, pasiyentlərimiz o qədər sizi istəyirlər, deyilər, o Lalə xanım o qədər belə mehribandı, gülər üstü. Sizə baxıb bizim yanımıza gəlirlər. Siz o qədər çox istəyirlər, salamları var. Ona görə söz vermişdim ki, onlara sizə salamlarını salamlayacaq. Gəlin ocağa gələr, həkim də gələr dairəsində, deyilmi? Gülərüz həkimim mənim. Aha. Və bu pasiyentlərimizdə bir-bir müayinələr olunur. Yəni ki, uşaqları 0 yaşından 100 yaşına qədər müayinə edirik. Yəni uşaqlarda, böyüklərdə burun-boğaz şikayətlərini aşağılayırıq. Burun şikayətləri, burun-boğaz ətləri. Burada göstərdiyimiz hal-hazırda indi burun tənəffüsünün pozulmasına əlaqədar olur ki, hansı ki uşaqlarda qulaqlarına işitməsinə maneçilik törədir. İşitməsinin səbəb olanda qulaqda indi hal-hazırda irin gəlməsidir, eşitməsidir, nəfəs ala bilməməsidir burunla. O cür xəstələr bizə müraciət edə bilərlər. Yəni, müraciət söyləmək, valideynlərə söyləmək istərdim ki, yəni hansı uşaqların görürsünüz ki, tez-tez məsələn, eşidə bilmir, bəli, xəstələnirlər, vaxtında müraciət edin. Uşaqlar var, biz deyirik ki, dondurma yemək olmaz, yedin boğazın ağrıyacaq. Soyuq su içmə, üzü yaya gedir, boğazın ağrıyacaq. Niyə? Çünki artıq ət var. Bu kimi problemlər yaradır, amma uşaqlar bunu istəyirlər. O zaman təbii ki,
götürəcəyik, atacağıq. Bir də əməliyyatın zamanı. Əsl indi vaxtı deyilmi? Getdikcə yayda bu əməliyyatlar necə gerçəkləşdirilir və s. Necədir? Bizdə yəni əməliyyat ağrısız, qansız olduğuna görə, aha, bir də lazerə elədiyimizə görə, yəni onun heç bir mövsümün adəti yoxdur. Yoxdur. Ancaq yəni valideynlər yenə də deyirlər ki, elə amma dondurmanın mövsümü gəlir. Yəni indi hal-hazırda olunub, sonra dondurmanın mövsümündə yerdə yeyə bilərlər dondurmalarını. Çox qəribədir. Dünən Şəkidən mən sizə zəng elədim birbaşa. Hı. Dedim ki, doktor, yanımda pasiyentlər var və sizi tələb edirlər. Və ondan sonra biz Qəbələ səfərimizi müvəqqəti donduraraq Şəkiyə getməyə qərar aldı. Leyla xanım 27 may tarixində inşallah Gəncə şəhərində olacaq. Əziz Gəncəlilər, Gəncəbasar, çox deyirdiniz və biz gəlirik. 050-984-84-84 və Şəkidə. Dünən yaxınlaşırdınız, özü də görüntüləri də göstərmişəm. Burnunda çəpər əyriliyi var. Bax, o çəpər əyriliyi olanlar, boğazında artıq əti olanlar və təbii ki, eşitməsində problemi olanlar, tənəffüs yolları ilə bağlı problemi olanlar hamısı Leyla Zülfüqarovanın yanına gələ bilərlər. Mən bir daha xatırladıram, 27 may Gəncə, 28 may Şəki şəhərində olacaq inşallah və 050-984-84-84 nömrəsi ilə birbaşa əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm doktoruma, buyurun. Gələnlər var Gəncənə əlaqədar da. Yəni Gəncədən xəstə pasiyent zəng edən çoxdur. Onlar elə düşünürlər ki, mən orada gedib əməliyyat eləyəcəm. Yox, ancaq bildirmək istəyirəm ki, tam bizdə endoskopi müayinədir. Ətraflı müayinə edib əməliyyat olanlara, ehtiyac olanlara söyləyəcəm. Amma doktor, endoskopik yəni aparatımızı aparacağıq, deyil mi? Bəli, tam müayinələri eləyəcəyik. Bəli. Təşəkkür edirəm. Növbəti təşəkkürüm Slavyanka sularınadır. Başladıq. Verilişimizin sponsoru Gədəbəy dağlarından gələn Slavyanka sularıdır. Bulaqlardan yığılan təbii Slavyanka suları zəngin mineral tərkibi ilə sağlamlığınızın keşiyində durma köməkdir. Ulduz 21-21-ə zəng edib sifariş edə bilərsiniz. Elnur Rüstəmov, Elm Praktikanın özündə birləşdirən Psixologiya Elmi Tədqiqat İnstitutu böyüklər, yeniyetmələr və uşaqlar üçün hər zaman deyirik, psixoloji diagnostika yerinə yetirir və eyni zamanda institutun nəzdində beyin və davranış laboratoriyası fəaliyyət göstərir. Laboratoriyamızda neuropsixoloji cihazlarla psixoloji diagnostika və psixoloji korreksiya işləri aparır. Leyla Zülfüqarova az öncə vurguladıq 27 may tarixində Gəncə şəhəri, 28 may tarixində Şəki şəhərində olacaq və burun qulaq badamcıqlarının rezeksiyası, boğazlar artıq ət, burunda çəpər əyriliyi, yenə də balıq qulağı, artıq ət, eşitmə azlığı və s. kimi siz bizim lor cərrahımıza müraciət edə bilərsiniz. Ağrısız, qanaxmasız əməliyyatları icra edir. Bəhruz Ağayev 13 may tarixində uroloq, androloqumuz Lənkəran şəhərinə gələcək. Əziz Cənub bölgəsi Avicenna Medical Center-də Bəhruz Ağayevlə görüşə bilərsiniz. Həm bəylərə müraciət edirik. Kişi sonsuzluğudur, prostat vəzlərdir və s. kimi problemləriniz varsa və xanımlar uroloji problemləriniz varsa. Röya Musayeva. Yenə də 13 may tarixində Lənkəran şəhəri Avicenna Medical Center-də pasiyentlərin qəbul edəcəyi növbəti həkimimizdir. Röya Musayeva iflic uşaq serebral iflici, skalyoz, osteoxondroz və kifoz kimi xəstəlikləri müalicə edir və hər zaman vurğuluyuruq ki, yaşlı insanlarımızda da qolumu qaldıra bilmirəm, dizimi ata bilmirəm, onurğamda ağrılar var deyirsinizsə, hər biriniz müraciət edə bilərsiniz. Yeganə Əliyeva 13 may tarixində cərrah mama ginekoloqumuz olaraq Lənkəran şəhəri Avicenna Medical Center-də olacaq digər həkim. Dünən biz yenə Gəncədə neçə adama Şəkidə ana olacaqsan şad xəbərini verdik. Bundan gözəl duyğu yoxdur. Siz də sonsuzluqla mübarizə aparırsınızsa gəlin onun yanına. Sənan Xankişiyev yenə də 13 may tarixində bizim Gəncədə Lənkəranda olacaq həkimimizdir. Sənan Xankişiyevin Gəncə qəbulunda çox maraqlı anlar yaşanmışdı. Bir qədər sonra təqdim edəcək və kimin ki ağzında, dişində, çənəsində, dodağında qüsuru varsa, onu incidən məqamlar varsa 050-55-210-01-43 nömrəsinə zəng edərək Sənan Xankişiyevin Lənkəran qəbuluna yazıla bilərlər. Avicenna Medical Center-də. Günel Ümit 27 may tarixində Gəncəmizə gələcək uşaq nevroloqumuzdur. Gəncədə ən çox gözlənilən həkimlərimizdən biridir. 050-319-51-62-yə zəng edib və uşaqlarınızda olan istənilən nevroloji problemlə bağlı bizimlə görüşə bilərsiniz. Həkimimiz sizə yardım etməyə çalışacaq. Günay Əliyeva aprelin sonuna qədər əməliyyatlara endirimlər edir. Bir qədər sonra yenə növbəti aksiya barədə danışacağam. Nazlı Qasımova Ankara Ağaçtəpə Xəstəxanası İstanbul Marmara Eğitim Araşdırma Xəstəxanasında ixtisaslaşıb, öd kisəsi, mədə-bağırsaq, qaraciyər və hepatit virusları ilə mübarizədə yardım edəcək sizə.
10 ildən çoxdur ki, əhaliyə tibbi xidmət göstərən İstanbul Enes Klinikası Peşəkar Həkim Kollektivi tibbi personal ilə xidmətinizdədir. Klinikada poliklinika, diagnostika, cərrahiyyə xidmət sahələri fəaliyyət göstərir. Təşəkkür edirəm mən bütün həkim dostlarıma və mən istəyirəm ki, eləmi, kim görür? Aytan, harada görürler? Tamam. Bizim Rəvanə ilə bağlı, axtarışda olan qızımızla bağlı yenə bir xəbərimiz var və əməkdaşlarımız dəqiqləşdirək deyirlər. Reklam fasiləsindən sonra o dəqiq məlumatı sizin diqqətinizə çatdıracağıq. İnşallah tutar, inşallah. Təsir dairəsi davam edir və mən buradan diqqətli, sağlamlığına diqqət göstərən, xeyri aksiyalarından yaralanan bütün izləyicilərimizə təşəkkür edirəm. Əməkdaşlarımız mənə dedi ki, artıq 55 nəfər Günay xanımın göz müayinəsindən yararlanmaq üçün bizdə növbəyə yazılıb. Mən yəni bu qədər tələbat olduğunu bilmirdim. Bizim Vurtut 45 nəfərlik yerimiz qaldı. Amma deyirlər ki, zənglər yüzlərlədir, sadəcə əməliyyat istəyirik deyirlər. Bax, bir dəfə, bugünlük son dəfə bir daha ətraflı elan etmək istəyirəm. Çox xahiş edirəm, diqqətlə qulaqsa. Bizim görkəmli elm xadimi, oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın anadan olmasının 100 illiyi münasibəti ilə aksiya deyirik, təsir dairəsi elan edir bu aksiyanı. Bizim əgər göz müayinəsindən keçmək istəyən vətəndaşlarımız varsa, müayinə əzizlərim, yəni gözünüzlə bağlı eynək lazımdırmı mənə deyirsinizsə, görəsən katarakta mənə linza lazımdırmı, linzanı etsəm əməliyyatdan sonra eynəksiz görə biləcəmi? Suallarınız var, bax bunların hamısını gedə bilərsiniz, həkimimiz göz təzyiqinizi ölçəcək, daha sonra görmə qabiliyyətinizi və s. və ilaxır müayinələrdən keçirəcək. Ödənişsizdir 100 nəfər üçün müayinələr. Əlaqə nömrəsi təsir dairəsi nömrəsidir. 050-261-36-66 əməliyyatlar keçiriləcək, daha doğrusu müayinələr keçiriləcək, o qədər əməliyyat üçün yığırlar ki, müayinələr keçiriləcək badam gözdə. Müayinələri icra edəcək oftalmoloqumuz Günay xanım Əliyeva. Yenə deyirəm, 55 nəfər artıq yazılıb, son 45 nəfərdir, tələsin elə efir gedə-gedə. Bəlkə də bugün artıq 100 nəfəri tamamlamış olduq. Əziz xatirəsini Zərifə xanımın anırıq və istəyirik ki, onun doğum gününün 100 ili ərəfəsində belə gözəl bir işə imza atmış olaq. Təşəkkür edirəm bir daha. Amma ümumilikdə götürəndə bayram günüdür deyə bir çox gözləmədən insanların yardımına qaçdıq, müxtəlif aksiyalar elan etdik və həkimlərimiz də çox fəal iştirak edirlər. Leyla xanım dedi ki, bəlkə bizim Aytəni yəqin ki, Aytən necəsən gözəlim, Aytəni yəqin ki, hər kəs xatırlayır, bir ara ailə qurmaq üçün bu studiyamıza yaxınlaşmışdı, düzdür, həmən xeyir işimiz baş tutmadı, amma qismət deyirik, hər işdə bir xeyir var deyirik və Aytən bugün anası ilə bizim studiyamıza pənah gətirib, xoş gəlmişsiniz xanım, elə gülərüzlükdə də anasına bənziyir, anasının burun, qulaq, boğaz problemi var, lor cərrahlıq bir işi var. Leyla xanım dedi ki, aksiya aksiyadırsa, mən də növbəsiz onu qəbul edirəm. Çox sağ olun və bugündən etibarən ona əmanətsiniz, gedə bilərsiniz, o sizi qoruyacaq. Nə lazımdırsa, mənə eləyib. Nə lazımdırsa, amma həkim ki, həkim mənə gəlb yaxınlaşır, deyir ki, niyə mənə qabaqçıqdan demədin, iynə dərman gətirim, səs tellərin düzəlsin. Resept yazdı mənə reklam fasiləsində. Təşəkkür edirəm, doktor, sağ olasınız. Biz əslində həkimlərə getdikcə, əslində nə qədər çox problemlərin olduğunu bilirik. Məsələn, mən dişlə bağlı bir-iki problem bilirəm. Diş çəkilməlidir, dişin kökündə çirk ola bilər, üz şişə bilər və yaxud artıq implant əkilməlidir, başqa yolu yoxdur. Bu kimi halları bilirəm. Amma mənim gözüm 22-si elə şeylər gördü ki, dişlə bağlı. İndi siz də görəcəksiniz, biraz həssas görüntülər var. Sənan Xankişiyevin qəbulunda Gəncədə elə bir izdiham yaşandı ki,
elə bir tələbat vardı ki həkimimizə və elə problemlər vardı ki, inanın ki, siz də mənim kimi, indi baxanda deyəcəksiniz, ay, belə bir şeylər də olarmış dişlə bağlı. Ona görə zamanında etsəydiniz bu müayinələri, bəlkə gəlib bu dərəcəyə çatmayacaqdı. Mən istəyirəm Sənan Xankişiyevin Gəncə qəbulundan olan görüntüləri izləyək və gec olmadan əziz Lənkəran və Cənub zonası, bilirsiniz ki, 13 mayda Avisiyana klinika gələcək, bizim digər həkimlərimizdən biri məhz Sənan Xankişiyevdir. Gecikməyin, xahiş edirəm. Vaxtında yığın, gəlin müayinə olunun. 055-210-0143 nömrəsinə alo desəniz, sizə sıranızı və növbənizi deyəcəklər. Və beləliklə ilk öncə gənc aksiyamız. Alt üst çənənin qüsuru var, makarqnasiya var və biz alt üst çənələrdə əməliyyat planlamaq istəyirik. Təəssüf ki, uğursuz müalicə olub, breket müalicəsi uğursuz olub və 4 dənə ağıl dişini çəkməyiblər. Biz indi daxil olacaq ağız boşluğuna 4 dənə ağıl dişi bir əməliyyatla götürəcəyik. Ondan sonra ortodon doktorumuz müalicə eləyəcək çənəsini 4 ay, 5 aya qədər. Biz ondan sonra alacaq əməliyyata yuxarı çənəni gördüyünüz kimi hızda önək gələcək, burada batıqlı var yuxarı çənədə, əməliyyat yolu ilə qabağa gələcək və aşağı çənə, görürsünüz uzun çənədir, aşağı çənə ağız daxil üsulda kəsilib geriyə doğru qoyulacaq. 3 il hər ay, məsələn, Bərdədən biz, bir Uzqar kənddən hər ay bunu aparmışam, gətirmişam, hamı çıxar. İndi bax, belə göründü kimi doktor da deyir ki, yəni bu heç bir effekt verməyibdir həmin o müalicə. Layla xanımın minnətdarlığımı bildirirəm ki, bu verilişi, bu cəmaata belə yaxındır, xalqa belə yaxındır və belə doktorları, məsələn, biz o veriliş vasitəsilə tanıdıq, Sənan Xankişiyevin uğurlu əməliyyatlarla biz tanış olduq, baxdıq və mən də belə qərara gəldim ki, mən də doktora görüm. Orada 4 dənə ağıl dişi var, cərrahi yolla çıxmalıdır. Biz də kişiyə təklif edirik ki, onu biz pulsuz eləyək. Çünki onlar da haradasa 800 manat, 1000 manat pul aparır. Yəni, narkoz istəyir, yəni, xüsusi texnika istəyir, cərrahi üsulla çıxanılmalıdır. Biz onları pulsuz edəcəyik. Xüsusi yerlər var burada, xüsusi yerlər var. Bura biz 4 dənə implant yerləşdirəcəyik. 4 dənə implant yuxarı yerləşdirəcəyik, 4 dənə implant bura yerləşdirəcəyik. Və bu dişləri implantasiya vaxtı çəkəcəyik. 8 dənə implant. 8 dənə implant bəs eləyir. Əsas odur, Ramazan bayram ərəfəsində gəlmişsiniz, endirimli olacaq sizə. Bu da məndən səhər. 4 dənə implant əkiləcək isə yuxarı aşağı çənələrə 8 implant. Yəni bu xüsusi yanaşma ilə, xüsusi endirimlə bu dişin çəkilməsi, bu köklərin çəkilməsi hamısı onun içində daxildir. Ondan sonra da yayda deyək, sizin dişin qoyulması gözləniləcək. O da gəlib gedəcək spakiyə dişlər qoyulacaq. Bizim pasientimiz gəlir sizlə bir yerdə və ultrasəs, yəni təmizlənməsi keçirir, scaling, cleaning adlanır və o qanama aradan götürülür. Və onu gətirmək lazımdır ki, biz o proseduru yerli anesteziya altında, yerli keyləşmə altında eləyək, icra eləyək. Böyük şişdir, haradasa 4 cm həcmdə, diş də əhatə edilir, dişlər də daxil dişin içinə, burnun düz altında yerləşir və biz əngin bir payı xaric olmalıdır bu şişlə bir yerdə və əkilməyə göndərilməlidir analizə. Yenə deyirəm, həssas görüntüləridir, amma gördünüz, doktor, sizə çox ehtiyac vardı orada. Həqiqətən dəhşət idi. Anar, bir də mən onları gözümlə gördüm. Dedim, Allah, nə problemlər varmış, həkimimizə ehtiyac varmış. Yaxşı ki, getmişdiniz, təkrar getmək lazım, doktor. İnşallah, ümid edirəm ki, Lənkəranda da eynisi ilə insanlar mütləq müraciət edəcəklər. Çünki onları bəzən yanlış yönləndirirlər. Bu da bizim nəticəsinin gəlib bura çıxmayına son tapır. Və mən istəyirəm birinci Gəncə səfərimizdən və bir də vurguluyum ki, həkim istənilən insana çözüm var dedi. Sizin də əgər bu cür problemləriniz varsa 13 mayda Avisiyana klinika gəlin, Lənkərana gəlin, 055-210-0143-ə zəng edin. Qoyun doktor sizin problemləri çözsün. Buyurun doktor. Çox sağ olun. Amma Şəkidə sizi çox axtardılar. Kim gəlirdi? Hanı bəsə sənan həkim deyirdilər? Gərək edərdi, düzdür.
təəssüf elə alındı. Gələn dəfə mütləq mən Şəkidə olacağam. Yeri gəlmişkən Avropa Bərpa Mərkəzinə də təşəkkür edirik biz buradan yaradılan şəraitə görə. Şəki sizi istəyirdi. Sizə təşəkkür edirik ki, biz sizinlə birgə bu aksiyanı keçirdik. Və gördüyünüz kimi çətin pasientləri gördük. Xüsusən vurğulamaq istəyirəm bu qızı. İki gözünə buynuzlu qışanı plastikasını, göz əməliyyatını, buynuzlu qışanı köçürmüşdülər və qız cəmi 20% ya 30% görməsi var idi. Onda da çənə qüsuru var idi ki, xüsusi köməli eləcəyi, endirim edəcəyi və çənə əməliyyatını alacaq bu qızımızı brekitdən bir yerdə. Və bir də bir pasientimiz var idi, əngin, böyük şişi var idi, gördü siz həmin daxil olmuşsunuz otağa. Yəni, bizim pasientimiz idi, 10 ilə yaxın o şişlə, yəni 5-6 ildən artıq şiş inkişaf edib, imkan olmur ki, həkimə geçsin, deyir, mən qorxuram, incidir məni, qanıyır, hətta yemək yiyə bilmir. Ona da tövsiyə edərdik ki, bu şişi çənənin əngin bir hissəsi ilə götürüləcəyi və... Amma siz dediniz ki, siz yatacaqsınız, bu anesteziyə olacaq, heç nə hiss etməyəcəksiniz. Xəstəxanada yatacaq, bir gün yatış verəcəyi, narkozla iş icra olunmalıdır və şiş çənənin bir hissi payı ilə, dişlə birgə xaric olmalı çənədən. Göndərməlidir qistolajı müayinəyə, ondan sonra cavabı gələcək bizə və çox güman ki, bu xoş xəstəli bir şişdir. Çünki təcrübəmizə görə onu deyə bilərik ki, yəni inkişafına görə bəd xəstəli şişə oxşamır. Amma tövsiyə olunur ki, mütləq... Siz ilk baxışdan bunu təxmini təyin edə bilirsiniz. Bəli, çünki pasiyent deyir ki, məsələn, mən 5-6 ildən artıq bu şişlənəm, şiş yavaş-yavaş böyüyür. Bu artıq o deməkdir ki, yəni... Bəd xəstəli gedişatı yoxdur. Yəni, bəd xəstəli şişlərdə çox tez inkişaf gedir və bu bizim pasiyentimiz idi. Və ağrısı yox, şikayəti yox, ətraf limfa düyünləri sakit, amma yenə bir analiz edib, onu biz götürdürməlidir. Dişsiz çənələri gördük, Lalə xanım. Bəli. Yəni, ümumiyyətlə, diş yoxdur, implantasiya lazımdır, 4 implant, 6 implant, sümük köçürməsi. O pasiyentlarımız da bizim nömrələrimizi aldılar, Allah qoysa gələcəklər Bakıya. Cərahiyyə 2 saat, 1 saat ərzində icra eləyəcək, implantları yerləşdirəcək ağız boşluğuna. Brekitlə oldu pasiyentlarımız, çənə qüsurlarından, plastik əməliyyata gedən pasiyentlarımız. Bərahatçı bir gün içində yenə də geri qayda biləcəklər. Bəli, və sümi köçürmə ilə oldu pasiyentlarımız. Ümumiyyətlə, yəni biz Gəncədə pasiyentləri gördük ki, çoxsu gecikmə ilə həkimə müraciət edir. Tövsiyə odur ki, vaxtı-vaxtında gəlsinlər. Amma valla gecikməmişdilər, doğru ünvana getməmişdilər. Nə qədər dedilər, o həkimdə olmuşuq, bu həkimdə olmuşuq. Bəli, bəli. İnsanları da biz başa düşürük, bəli. Bəzi vaxtı yanlış müalicələr gedir, bəzi vaxtı biraz həkimə etibar etmirlər. Amma Allah qoysa, biz sizinlə birgə yenə Gəncəyə üst tutacaq, yenə müayinələrimizi davam edəcəyik. Şəkiyə gələn dəfə getməsəz. Şəki, yəni sizlə birgə Şəki, Gəncə, yenə də gözləsinlər bizi. Bu dəfə də Lənkəranda Allah qoysa, xəstələrimizə. 13 mayda yenə də eynisi ilə gözləyirik. Mən buradan gənclərə təşəkkür edirəm, yenə də etibar inam üçün. Bəli, ünvan doğru olmalıdır. Sizin hər ünvan doğrudur. Həm təsir dairəsi, həm də təsir dairəsinin həkimləri. Sizi çox sevirik deyirik, sağlam olun həmcə deyirik, sağlamlığınızın keşiyində olun deyirik. Aksiyalarımız davam edəcək, etdikcə də sizə məlumat verəcək. Bir daha deyirəm, 13 mayda biz Lənkəranda olacaq, Röya xanımla birlikdə, Sənan doktorla birlikdə, Yeganə xanımla birlikdə, Bəhruz bəy ilə birlikdə və 27-si Gəncədə, 28-i Şəkidə Leyla Zülfüqarova ilə birlikdə, Günel Ümitlə birlikdə bu aksiyalar əldən qaçmaz deyirik, siz də fəal olun və bundan yararlanın. Aytən, eşidirəm. Deyilənə görə Rəvanə Nizami rayonu ərazisindədir, Bakıda. Bəlkə də bu studiyada deyilənlər, bəlkə də mənəvi, vicdan zərbələridir ki, atası deyir ki, anamla mənim halım çox pisdir indi, bizə yardım edin və biz polisə, buradan açıqlamaq istəmirik, hansı ünvan bizə deyilir.
Biz polisə bu barədə məlumat verəcəyik. Polisimiz dərhal işə keçsin. Təbii ki, təsir dairəsi öz axtarışını yenə də davam etdirəcək və hamını tapdığımız kimi sənin də tapacağıq Rəvanə. Amma özün yaxınlaşsan, atanın da bax vəziyyəti indi pisdir, nənənin də bizə yardım etmiş olarsan 050 261 36 66 bizim qaynar xətt nömrələrimizdir. Sənin alo mən sağam axtarışı dayanırın deməyin belə bizə kifayət edir. Yetər ki, zəng et və sağ olduğunu de. Hə, Abuzər xanım. Aytan xanım. Hə. Abuzər xanım vəkildən qorxur. Səbəbi əbəs deyil. Günlərin bir günü Keşlədə kirayə tutur. Kirayədə onun yanında bir qadın qalır ona baxmaq üçün. Və bir gün Ay qadın, nələr çəkib başın sənin? Deyir, roman yazsam qutarmaq. Və bir gün ona xidmət edən dayənin həyat yoldaşı gəlir. Nələr baş verir bundan sonra? Həyat yoldaşı gəldi, dedi ki, mən vəkiləm. Masallıda 11 ildir müstəntiq işləyirəm. Düşünmədim ki, müstəntiqin azdan çoxdan pulu olar, qoymaz həyat yoldaşı geçsin. Xanım, sual verdim ona. Dedim, sən müstəntiqsən, niyə arvadın kirallarda qalır? Sonra sən müstəntiq niyə vəkil işləsin? Dedim, nə olar ki? Yox, yox, ayrı statuslarda, yəni oradan istifa edəndən sonra vəkil edəm də. Mən bilmirəm, axı, mən sabahsız qaldım. Haqlı sual ki, niyə kira? İndi müstəntiq azdan çoxdan maaşını da alır və s. Axın, qıraq yerlərdə müstəntiq işində onlara ev verilir qalmağa. Mənə belə, sonra dedi ki, sənədlərini ver, aradan bir ay, iki ay keçəndən sonra. Gedib araşdırıb, araşdırmayıb, nə eləyib? Sənədlərini ver, baxım. Sabınçı da dedi mənə, bacım oğlu verdiyi evdə. Dedi, ver sənədləri, baxım. Verdim, baxdı sənədlər elədi. Dedim, mən sənə vəkil ola bilərəm. 2017-də, hamısını aldım, nə var şəxsiyyətimi, xarici pasportumu, invalidliyimi, hamısı onda. Vəkil də döymüşəm üstə olsuna baxır. Durdum, getdim mən aşağı yendim, çörək mağazını var, çörək almaq. Dedi, o belə putulkalar var, üstündə inək şəkli olan belə. Ondan birini mən alıb gətirərsəm. Dedim, pulum yoxdur. O içmək belə su kimicilləri onunla. Sənətlərin hanı bu dəqiqə mənə maraqlı olan? Mənim bu dəqiqə sənətlərim həmən oğlandadır, o da verib fikrətə. Keçən ildə noyabrda... Axır bilirdim belə olacaq. Xanım, keçən ildə noyabrda yenə sənədlərimin kopiyaları qalmışdı, təzələmişdim. Hamısını onunla həmən vəkil uğruyub, evə qapı yaçar salıb. Bütün sənədlərimin hamısını, neyim var? Mən inanmıram ki, həmin şəxs vəkildir. Sadəcə olaq, elə dələduz insanlar çoxdur özünü vəkil kimi təqdim edən. Və yəni, xanımın etibarından suistifadə edib. Onun hər hansı bir maraq olmalıdır. Bu qrup halındadır. Yəni, mən həmin şəxsin vəkil olduğuna inanmıram. Yəni, bu qədər vicdansızlıq bir vəkilə yaraşmaz. Vəkil deyil o, adı vəkildir. Vəkillik sənədi yoxdur. Vəkil deyil, yəni, o bir dələduzdur. Deyil, mənim vəkillik kağızım. Mən sizə bir dələ bir şey anlamıram. Bu xanımdan hamının istədiyi nədir? Yəni, adında bir mülk yox, hansısa bir nə isə yoxdur ki. 21 sot torpağı var, az deyil mi? 21 sot onun deyil ki, o deyir ki, mən gələndə var idi o. Yox, onunkudur. Xanım, bəs 20 il orada mən zəhmət çəkmişəm axı. Mənim başımın kompensasiyasını o uğruyub hamısı. Mən ona şikayət edirəm də Lalə xanım. 12-ci bölməyə şikayət elədim Sabınçıda, yaşadığım yerdə. Getdim şikayət elədim, orada verdim at çəkmək olar, olmaz bilmirəm. Yazdım, ərzə verdim polisə. Polis dedim, birini verməni də, kopiyanın birini. Dedi, yox, sənə lazım deyil. Noyabr ayında 4 dəfə yanına getdim. Dedi ki, get məhkəmiyə. Tamam, bütün o yana getmələr bitdi. Bundan sonra Aytan xanım bu məsələ ilə məşğul olacaq. Sıfırdan başlayacaq Aytan xanım. Mən demək istəyirəm ki, əməkdaşlarımız dedi ki, bizim aksiya ilə bağlı 200 nəfər müraciət edib. Amma biz onlardan sadəcə 70-ini qeyd almışıq. Çünki sırf müayinə üçün bu aksiyanı gerçəkləşdirik. Sabah da inanıram ki, 30 adamı da qeyd alacaq və bu aksiya bitəcək. Amma önə düşən qazanacaq, ilk zəng edən qazanacaq. Ona görə də 050 261 36 66-ya zəng edin və Zərifə xanımın anadan olmasının 100 illiyi münasibəti ilə elan etdiyimiz göz müayinəsi aksiyasından siz
də yararlanın, faydalanın deyirik. Sabah yenidən görüşmək üzrə. Sağ olun, salamat qalın.